Diz ağrılarının yaranma səbəbləri nələrdir? Diz problemlərinin diaqnozu necə qoyulur və müalicəsi necə aparılır? Əməliyyat masasına qədər yolumuz düşməsin deyə neynəməliyik? Gənc insanlarda və uşaqlarda sıx rastlanan diz ağrısının səbəbləri nədir? Masallı Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzindən diz ağrılarından danışmaq üçün limfostaz uzmanı, həkim-fizioterapeut Günel Nəsibova gəlir. Ətraflı, sağlam səhətdə. Salam, hər vaxtınız xeyir. Səhiyyə televiziyasının əziz və dəyərli tamaşaçıları, günəşli bir səhərdən, gözəl bir studiyadan hər birinizi salamlayırıq. Sağlam səhət yenə efirdədir. Tam 2 saat evinizin qonağı biz olacağıq. Bir-birindən fərqli, maraqlı söhbətlər sizi gözləyir. Cəmi bir neçə dəqiqə sonra ginekoloq Aytən Abdullayeva və ultrasəs diaqnostika həkimi Xeyrin Məmmədyarova ilə maraqlı bir söhbətimiz olacaq. Xanımlar, bu söhbəti qaçırmayın, ekrana yaxın əyləşin və 2 saat gözünüz, qulağınız sağlam, səhətdə olsun. Sağlam səhət efirdədir, efirimiz davam edir və qonaqlarımızı təqdim etmək istəyirəm. Qonaqlarımız ginekoloq Aytən Abdullayeva və ultrasəs diaqnostika həkimi Xeyrin Məmmədyarovadır. Xoş gəlibsiz hər ikiniz də. Və əziz tamaşaçılar, xüsusən də xanımlar, əgər Aytən xanımla əlaqə saxlamaq istəsəniz, 070 342 63 93 və 050 611 37 97 nömrəsinə zəng edə bilərsiniz. İstənilən ginekoloji xəstəliklə bağlı hər hansı bir yaxud şikayətiniz varsa, Aytən Abdullayevanın qapısını əminliklə döyə bilərsiniz. Doktor, qapınızı döyənlər arasında hormonal problemlərdən əziyyət çəkən xanımlar da olur. Odur ki, istəyərdim bugün məhz bu mövzu haqqında danışaq. Birazdan xanımlarda hormon deyəndə həmən hormon problemi olar, asılıq yaradar, ay kökələrəm, sonra bir fəsadı olar deyə bir xof da var. İstəyərdim bugün həmin xofu da bir sındıraq. Çünki bir mütəxəssisə müraciət etdiyimiz zaman bu problemlərin heç biri ilə üzləşmərik. Doktor, ümumiyyətlə qadınlarda hansı hormonal problemlərə daha çox rast gəlirsiniz? Qadınlarda ən çox ginekoloji hormonların pozulması problemləri ilə çox üzləşirik. Eləcə də qalxanvari vəzi hormonlarının, həmçin prolaktin hormonunun, hansı ki bunlar ümumiyyətlə orqanizmada bütün hormonal sistem bir-birindən əlaqəlidir. Necə ki, bütün orqanlar birlikdə fəaliyyət göstərdilər. Eləcə də hormonal sistemdə müntəzəm şəkildə işləyir və hər bir hormonun təsirinin, hər bir belə deyim, vəzin digər vəziyə təsiri vardır. Bu Allah Taala tərəfindən elə qurulub ki, yuxarıdan aşağıya doğru hormonların tənzimlənməsi gedir. Hipotalamus, beyin qabığında olan hipotalamus nahiyəsindən hormonal sistemlərin aktivləşməsi buradan başlayır və daha sonra hipofiz, bu da beynimizdə yerləşir. Eləcə də qaxanvari vəziyə, süd vəzlərinə və ginekoloji olar, böyrək süd vəzi deməli, yumurtalıqlar bu hormonal sistemdə aktiv şəkildə iştirak edirlər. Orqanizmada hər hansı bir hormonal sistemin dəyişikliyi digər hormonal sistemin dəyişikliyinin yaranmasına səbəb olur. Ona görə də müayinələr zamanı biz bunlara çox diqqət edirik ki, bütün hormonal sistemi diqqətdə saxlayaq. Bəzən hormonal analizlər verilir və bu hormonal analizlər normal gəlməsinə baxmayaraq xanımlarda yenə də problemlər davam edir. Aydın şəkildə klinik əlamətlərdən və anamnestik məlumatların toplanmasından aydın olur ki, qadında hər hansı bir hormonal sistemdə problemlər var. Bu da məhz hormonların bir-birinə çevrilməsində, yəni olan dəyişikliklərlə əlaqəlidir. Bu gün biz daha çox hormonal problemlərin fəsadları haqqında istərdim ki, danışam və bu fəsadlar nələrdən ibarətdir. Ümumiyyətlə, biz müayinələr edən zaman mütləq şəkildə ginekoloji problemlərlə müayinələr zaman həm qaxanvari vəzin yoxlamasını aparırıq, həm prolaktin hormonu. Nəyə görə bunları aparırıq? Çünki bu hormonlar bizdə yumurtaqlara təsir göstərib, yumurtaqların fəaliyyətini poza bilər və bununla əlaqəli olaraq da bir sıra fəsadlar yarana bilər. Bu fəsadlar hormonal sistemlə bağlı ovulyasiyanın getməməsinin sonsuzluq, polikistoz sindromu yaranması, hansı ki xanımlarda çox müşahidə olunur və bu da bir sonsuzluğun bir səbəbidir. Bu kimi fəsadlar, maddələrin mübadiləsinin pozulması, insulinin artması, bunlar yəni bir-birini tənzimləyir. Maddələrin mübadiləsinin pozulması fonunda, artıq çəki fonunda insulinin artıqlığına səbəb olur. Bu isə həmçinin elə bir sıra hormonlarla yanaşı kişi cinsi hormonlarını da artıra bilir və bu fəsadlardan
ən önəmlisi də süd vəzlərində olan dəyişikliklərdir. Son dövrlərdə süd vəzi patologiyaları bildiyimiz kimi artmaqdadır. Ona görə də çox diqqət eləyirik biz bu patologiyalara. Süd vəzlərinə hormonal sistemin təsiri nəticəsində bir sıra dəyişikliklər müşahidə olunur. Buna biz daha çox mastopatiya olaraq adlandırırıq süd vəzlərindəki olan patoloji durumları. Və bu hormonlar necə təsir göstərir? Məsələn, prolaktin hormonunun artmağı, eləcə də qadınlarda müşahidə olunan yumurtalıqlarda ovulyasiyanın getməməsi, hansı ki, bu da digər səbəblərdən müşahidə oluna bilər. Ovulyasiya getməyən zaman ikinci fazanın çatışmamazlığı, progesteron fazasının çatışmamazlığı, bu da təsir göstərib süd vəzlərində bir sıra fəsadlarla müşahidə oluna bilər. Qadınlar bu problemlərlə çox şikayətlə gəlirlər. Menstruasiya önü dövrdə süd vəzlərində şişkinlik olur, ağrı olur, gərginlik olur və bu ağrılar onları narahat edir və təbii ki, bir xof da yanıb xanımlarda ki, bəlkə məndə süd vəzlərində xərçəng var. Bəli. Çünki süd vəzi xərçəngi bilirik ki, qadınlar arasında birinci yerdə duran xərçəng sırasına aiddir. Lakin erkən diaqnostik eləyəriksə, təbii ki, bu patologiyanın qarşısını ala bilərik və eləcə də ilkin dövrlərdə tamamilə xanım öz həyatını davam edə bilər normal şəkildə. Ona görə həmişə deyirəm ki, qadınlarda hormonal sistemə çox diqqət eləyək, çox bunları qiymətləndirək ki, sonrakı fəsadlarını ilə üzləşməyək. Maraqlıdır, doktor. Deyək ki, bir xanım sizə müraciət etdi və adətən bu şikayətdə çox qadınlar rastlaşırlar ki, adət dönəmindən öncə süd vəzində bir şişkinlik olur, bir ağrı olur. Bu şikayətinə sizə müraciət etdilər. Bu zaman ultrasəs müayinəsinə ehtiyac yaranırmı? Hansı hallarda pasiyenti xeyrin həkimə yönəldirsiniz? Ümumiyyətlə, istənilən süd vəzlərində ağrılarla, şikayətlə gələn xanımları mütləq şəkildə süd vəzinin müayinəsinə və xeyrin xanıma yönəldirik ki, çünki ilk öncə əminik bu müayinənin nəticəsindən, daha sonra da süd vəzlərində... Güvəndiyiniz bir mütəxəssisdir. Həmçində süd vəzlərində istənilən bir durum qiymətləndirməlidir. Hətta ağrı olmasa belə, indi Xeyrin xanım o barədə daha geniş məlumat verər. Ağrı olmasa belə süd vəzlərinin müayinəsi mütləq şəkildə aparılmalıdır. Çünki hər hansı bir patologiya ola bilər ki, biz bunu nəzərdən qaçıra bilərik. Eləcə də mastopatiyaların da qiymətləndirməsi üçün və onların dinamik nəzarətdə saxlanması üçün süd vəzlərinin ultrasəs müayinəsi çox önəmli bir müayinədir. Və mən yanıma qəbuluma gələn bütün pasientlərin mütləq şəkildə süd vəzi, ginekoloji müayinə ilə yanaşı süd vəzlərinin müayinəsini də aparması. Şikayət oldu, olmadı, deyil mi, bəli, doktor? Bəli. Oldu, mütləq olmadı. Lazım. Mütləq şəkildə süd vəzlərinin müayinə olmalıdır. Hər bir qadın 6 ayda bir dəfə süd vəzlərinə görə müayinədən keçməlidir ən azı. Çünki yenə deyirəm, əgər süd vəzi patoloji problemləri vaxtında aşkarlanarsa, qarşısını ala bilərik bu patoloji problemlərin. Sadəcə qadınların biraz daha ayıq olması və daha düzgün şəkildə müraciət etməsi, vaxtında müraciət etməsi bu patologiyanın geri inkişafına səbəb ola bilər. Süd vəzinin ultrasəs müayinəsini necə həyata keçirirsiniz, doktor? Üçüncə, onu qeyd edim ki, süd vəzi patologiyaları bugünkü gündə praktikamızda ən çox rast gəlinən patologiyalar arasındadır. Bunun bir neçə səbəbi var. Başlıca səbəblərindən biri xanımların qorxusundan müayinəyə getməmələridir. Qorxurlar ki, burada şualanma ola bilər və yaxud da... Süd vəzimi əzərlər. Hətta, bəli, hətta ailə anamnezində, ailəsində hər hansı bir qadın süd vəzi xərçəngidir və yaxud dünyasını dəyişib hətta müalicələrdən sonra ona görə xanımlar müraciət etmir ki, mən gedərəm, məndə də nəsə çıxar. Buna görə getmirlər. Tamamilə yanlış bir fikirdir bu. İlk öncə onu qeyd edim ki, süd vəzində heç bir şualanmadan istifadə olunmur. Heç bir travma olmur, tamamilə ağrısız, qısa, qeyri-invaziv, heç bir hazırlığa ehtiyac olmayan bir müayinə metodudur. Və qeyd edim ki, müayinələr arasında maddi baxımından ən az tələbatı olan müayinə metodudur. Amma geniş diaqnostika imkanları var, xüsusilə süd vəzi patologiyalarında. Müayinə üçün heç bir hazırlığa ehtiyac yoxdur. Sadəcə, doktor da qeyd elədi, siz də sual verdiniz. Adət dönəmindən öncə fizioloji olaraq bizdə nə baş verir? Süd vəzilərində süd axarları genişlənmiş olur. Bizim burada bir patientdən tələbimiz olur ki, adətin müəyyən dönəmlərində ultrasəs müayinəyə müraciət etsinlər. Çünki adətdən öncə 3-4 gün əvvəl, tutaq ki, süd axarları fizioloji olaraq, normal olaraq genişlənmiş olur. Bu adətdən sonra tamamilə keçməlidir. Əgər biz adətdən öncə, həmən öncə müayinə edəriksə, o genişlənmiş, normal genişlənmiş axarlar fonunda patoloji, hər hansı bir səbəbdən genişlənmiş axarları qaçırtmış olarıq. Bircə bizim burada müayinə üçün tələbimiz adətin müəyyən dönəmləri var ki, o dönəmlərdə pasientlərin, məsələn, adət dönəminin 8-ci, 16-cı gün arasında pasientlərin ultrasəs müayinəsinə müraciət etməlidir. Etmələridir.
Ümumiyyətlə, ultrasəs müayinə süd vəzi patologiyalarında çox geniş imkana malikdir və bəzi hallarda 100% dəqiqliklə diaqnoz qoymaq imkanına malikdir. Düzdür, bəzən biz süd vəzi müayinəsi zamanı ultrasəslə hər hansı bir patologiyanı şübhəli olanda əksər hallarda növbəti biopsiya müayinələrinə və yaxud da mamografiya müayinəsinə və yaxud da kontrastlı MRT müayinəsinə göndəririk. Lakin bu müayinə, bu təyinat ilkin süd vəzi ultrasəs müayinəsində aşağıladığımız törənmənin xarakterindən və xüsusiyyətindən asılıdır. Hər bir xəstəni nə mamografiya göndərmək olar, nə biopsiya, nə kontrastlı MRT müayinəsinə. Elə patologiya var ki, hətta mamografiya da görsənməz də biz onu MRT-yə göndərərik. Buna görə də mən hər dəfə deyirəm, mən ümumi radioloqam əslində ixtisasla. Yəni həm mamografiya, həm MRT müayinəsini, həm də invaziv olaraq bütün müayinələri edə bilərəm. Sadəcə mən xanımlara düzgün yolun göstərmək istəyirəm ki, yəni xanımlar ilkin olaraq mütləq şəkildə ultrasəs müayinəsinə müraciət etməlidirlər. Bunun bir neçə əsaslı səbəbi var. Həm burada heç bir şüalanma yoxdur, heç bir travma yoxdur və mamografiya MRT müayinəsinə olunan kısıtlılıq, yəni imkan məhdudiyyəti, bəli, ultrasəs müayinədə yoxdur. Həmçinin ultrasəs müayinə vasitəsilə biz aşkarladığımız hər bir törəmənin, düyünün, kistanın və yaxud da bədxəstəli törəmə olsun, qoltuqaltı limfa düyünlərindəki dəyişikliyi müalicə fonunda ölçüsünün böyüyüb kiçilməsinin, müalicə necə reaksiya verməsini izləyə bilirik. Yəni mamografiyanın, MRT-nin belə bir imkanları yoxdur. Qısa zamanda təkrar-təkrar biz ona mamografiya çəkək, MRT çəkək. Lakin ultrasəs müayinədə bu imkanlar var. Məhz ona görə də biz ultrasəs müayinəni hamilə qadınlara, yeni doğulmuş körpələrə edirik, çünki heç bir ziyanı yoxdur. Və çox maraqlıdır. Deyək ki, siz ultrasəs müayinəsi zamanı bir mastopatiya aşkar etdiniz. Bəli. Yenə pasiyenti yönəldirsiniz, gəlir Aytən xanımın yanına. Aytən xanım, əlinizdə bir kağız var, elə təsəvvür edək, ultrasəs müayinəsinin kağızı və orada oxursunuz ki, bu pasiyentdə mastopatiya var. Növbəti adım nədən ibarət olur? Ümumiyyətlə, mastopatiyası olan xanımlara mütləq şəkildə hormonal sistemin dəyərləndirməsi aparmalıdır. Yəni, qan analizləri vəsitəsilə prolaktin hormonuna, eləcə də TSH hormonuna, qalxanvari vəzin üstünlə əsasında onun hormonal frazında iştirak edən hipofiz vəzindən ifraz olunan TSH hormona, eləcə də yumurtalıqların hormonal sistemə diqqət etmək lazımdır. Estrogen və progesteron hormonları da dəyərləndirməlidir. Adətən prolaktin hormonunun artıqlığı fonunda da bu dəyişikliklər çox müşahidə olunur və bu nə ilə əlaqəli olur? Prolaktin hormonu həm hipofizdə adenomalar ola bilər ki, bunlar nəzərdən qaça bilər. Prolaktinomalar deyilən patologiyalar ola bilər. Qalxanvari vəzində hipotireoz ola bilər ki, qalxanvari vəzinin deməli TSH hormonunun həddən artıq qalxması fonda prolaktin hormonunun artması müşahidə oluna bilər. Ən çox da yenə dediyim kimi bu deməli mastopatiya əlamətləri ən çox yumurtalıqda estrogen hormonunun artıqlığı fonda progesteron hormonu çatışmamazlığından müşahidə olunur. Təbii ki, burada digər bu patologiyanın yaranmasına səbəb olan digər hormonal sistemlə qiymətləndirməlidir. Nələr qiymətləndirməlidir? İlkin olaraq yenə dedim ki, prolaktin, TSH və digər hormonlar qiymətləndirmə zaman həmçinin xanımın deməli insulininə də diqqət edirik. Yəni bu da mütləq şəkildə dəyərləndirməlidir. Çünki insulinin artıqlığı fonunda toxumalardan şəkərin mənimsənməsi də pozulur və insulinin artıqlığı fonunda başlayır prolaktin artması və yumurtalıqlarda ovulyasiyanın getməməsi. Bununla əlaqəli olaraq da progesteron fazanın, ikinci fazanın çatışmamazlığı. Və bu dəyərləndirmədən sonra əlbəttə ki, xanımları nəzarətdə saxlamalıyıq və belə xanımlara kafein məhsullarının istifadəsini azaltmağa məsləhət görürük. Çünki bu məhsullar mastopatiyanın artmasına səbəb olur, bu ağrı və gərginliyin artmasına səbəb olur. Və mən özüm əsasən progesteron preparatları, əgər xanımda təyin edirəmsə ki, ən çox belə deyim, 35 yaş üstü xanımlarda çox müşahidə olunur. Çünki bu xanımlarda artıq hormonal sistemində olan dəyişikliklərlə, zəifləmə ilə əlaqədar başlayır ikinci faza çatışmamazlığı daha çox özünü büruzə verməyə. Və belə olan halda yenə deyim, xanımlara bəzən progesteron hormonu təyin edirik. Və bəzən xanımlar bu progesteron hormonunun təyinatından çəkinirlər. Bəli. Düşünürlər ki, onlara ziyanlı tərəfi var. Hətta xanımlar var ki, deyirlər ki, doktor, mən neçə il progesteron hormonu içməliyəmmi? Və xanımlara bildirirəm ki, onlarda necə ki, şəkər xəstələri, məsələn, daim olaraq insulin hormonunun vurulması məcburiyyətindədirlər və yaxud da ki, ikinci şəkərli diabetdə mütləq müəyyən şəkəri azaldan dərmanların davamlı olaraq metformin kimi dərmanların istifadəsi aparılmalıdır. Eləcə də ginekoloji, endokrinologiyada da belə deyim, belə bir sistem var ki, bəzi dərmanlar mütləq şəkildə içilməlidir. Çünki orqanizmamızda bunlar çatışmır və biz bunların istehsalına, əgər səbəb məlumdursa, çatışmamazlığı səbəb məlumdursa, məsələn, qalxanvari vəzin, TSH hormonunun qalxması fonu.
fonunda yaranmış maddələr mübadiləsinin pozulması və s. səbəb məlumdursa, təbii ki, bunu tənzimləyib, yenə də dərman preparatı vasitəsilə tənzimləyib. Yəni, yenə də xanım, məsələn, hipotirozlu xanım davamlı olaraq dərman preparatını qəbul etməlidir. Yəni, eləcə də bu fonda bəlkə də ovulyasiya sistemini normallaşdıra bilərik və progesteron hormonu da normal ifraz oluna bilər. Lakin, əgər bunu da bu səbəb tam məlum deyilsə, o zaman mütləq şəkildə hormonal preparatın, məsələ, progesteronun içilməsi aparılmalıdır. Nəyə görə progesteron mütləq şəkildə içilməlidir? Həmçinin bu süd vəzlərinə yanaşır, çünki digər problemlər də yaradır. Məsələn, miomalar qadınlarda çox müşahidə olunur ki, hansı ki, klimakterik dövrdə menopazaya yaxınlaşdıqca qanlı ifrazatlarla, qanamalarla çox xanımlar bizə müraciət edirlər. Məhz elə bu dəyişik miomaların olmasının qarşısını almaq üçün, poliplərin yaranmasının qarşısını almaq üçün, eləcə də endometrin hiperplaziyası. Estrogen fonunda endometrin hiperplaziyası da müşahidə olunur. Məhz endometrin hiperplaziyasının qarşısını almaq üçün, çünki hansı ki, gələcəkdə endometrin hiperplaziyası endometrin xərçənginə, uşaqlıq xərçənginə də səbəb ola bilər. Ona görə də mütləq şəkildə bu preparatlar təyin olunur. Sadəcə nəzarətlə təyin edirik, digər nüanslara diqqət edirik, qanlı axtalanma sistemi və s. qan göstəriciləri, dəyərləri qiymətləndirməlidir və xanım nəzarətdə qalmalıdır. Təkcə, təbii ki, progesteron hormonunda deyil, digər yanaşı preparatlarda, homeopatik preparatlarda təyin edirik ki, xanımda bu vəziyyət daha yüngülləşsin və mastopatiya əlamətləri aradan qalxsın. Doktor, bəsən xanımlar qeyd edirlər ki, ginekoloqa həkim nə yazırsan yaz, bircə hormon dərmanları olmasın, kökələcəm. Həqiqətən mi hormon dərmanlarının kökəltmək kimi bir yan təsirləri var? Hormon dərmanlarının ilkin içilən müddətdə ilk 3-4 ay ərzində müəyyən qədər çəki artımı verə bilər. Amma kifayət qədər çox sayılı xanımlar var ki, bu hormon dərmanlarını uzun müddət qəbul edirlər və heç bir problem yaşanmır, heç bir kökəlmə halları olmur. Hətta ilk 3-4 ay ərzində kökəlmə halları olsa belə, daha sonra çəki öz geri normasına qayıdır. Ona görə də, yəni, burada bu ilk 3-4 ay ərzində kökəlməyə deyil də, artıq çəki almağa deyil də, digər nüanslara diqqət etmək lazımdır. Yəni deyirəm, yəni endometrin hiperplaziyası və s. əlamətlər ki, hansı ki, xərçəngin yaranmasına səbəb ola bilər. Elə məhz süd vəzlərində elə bu nüansa da Xeyrin xanım yəqin daha dərindən açıqlama gətirər. Süd vəzlərində, məsələn, kistalar, hansı ki, bu hormona çatışmamazlıq fonda, progesteron hormon çatışmamazlığı fonda da çox rast gəlinir. Və bu kistalar bəzən birləşib çox böyük ölçüyə çata bilər və arxa fonda deməli süd vəzi xərçəngi ola bilər ki, bu fonda gizlənə bilər. Ona görə də yəni mütləq şəkildə bunları nəzarətdə saxlamaq lazımdır. Təbii ki, ilkin olaraq da qidalama çox önəmlidir. Sağlam qidalama, sağlam həyat tərzinin həyata keçirməsi ki, biz bədənimizdəki hormonal sistemi nizamlaya bilək. Bəli, həkimimiz qeyd etdi ki, süd vəzi kistaları ilə bağlı siz məlumat verəsiniz. Süd vəzi kistaları xanımlarda tez-tez rast gəlinən patologiya hesab olunurmu, doktor? Çünki kimi danışdırsan deyir, məndə kista var. Bu, bəli. İndiki dönəmdə hədsiz artıq. Yəni, müraciət edən 5 pasiyentin 3-ündə, 5 qadının 3-ündə süd vəzi kistaları rast gəlirik. Bəzən xəstələr panika ilə müraciət edir. Kistanın ən yaxşı xüsusiyyəti odur ki, ağrı verir. Süd vəzi ağrılarının başlıca səbəblərindən biri bəsit kistalar olur. Lakin gördünüz, mən ona bəsit kista dedim. Bəsit kistalar çox saylı olur, xırda ölçülü olur. Lakin bəzən biz təəssüflə qeyd edim, həqiqətən bu biraz radiolog kimi məni biraz narahat edir, incidir. Bəzən mürəkkəb kistaları bəsit kista kimi qeyd edirlər və pasiyenti 6 aydan bir və yaxud da 1 ildən bir kontrol müayinəyə dəvət edirlər. Hətta o kistaları infeksion deyib antibiotiklərini müalicə edən həkimlərimiz də var. Lakin bəsit kista ilə mürəkkəb kista ultrasəs müayinədə 100% dəqiqliklə ayrılır. Və mürəkkəb kistanın ən təhlükəli yönü odur ki, mürəkkəb kista adətən onkoloji olur, adətən bəd xəstəli olur. Bunlara nələr aiddir? Mürəkkəb kistaların içərisində vəz toxumasının görsənməsi. Bu, papilyar karsinomanın əslində ən qorxduğumuz bir karsinoma növü papilyar karsinomanın göstəricisi ola bilər. Bir vəz toxumasının papilyar çıxıntısının izlənməsi, konturlarının mənfəzə doğru qeyri-regulyarlığı. Bu, həm ultrasəs cihazının keyfiyyətindən, həm də ultrasəs müayinəni aparan həkimin belə deyim, praktikasından çox asılıdır.
Lakin bəzi bəsit kistalar olur ki, həqiqətən iltihablaşır və mənfəzinə dispers hissəciklər olur. Və bəzən də biz belə hiperdiagnostikalarda görürük. O cür dispers hissəcikli, infeksiyalaşmış bəsit kistalar isə bədxəstəli kimi qeyd edirlər. Ümumiyyətlə, qeyd edim, əvvəllər çox rast gələrsiniz siz də, yəni hamı rast gəlib, fibroz kistoz mastopatiya, kistoz mastopatiya, difuz mastopatiya adı altında diaqnozlar görürük. Əslində, bunlar hər biri patostoloji analizin nəticəsidir. Dünya inkişaf etdiyisə tibb də bir yerdə dayanmır. Ən sürətlə inkişaf edən bir elmin ən belə sahəsidir. Günü gündən inkişaf edir. Əvvəllər fibroz kistoz mastopatiya deyilən bir diaqnoz var idisə, indi elə bir diaqnoz yoxdur. Süd vəzinin çox saylı patologiyaları ultrasəs müayinəyəndən gedir söhbət. Bəli, patostoloji analiz də var. Biz bu kistanı əgər punksiya edər isə, verər isə, o bizə patostoloq cavab verir. Fibroz kistozdurmu, kistozdurmu və yaxud da difuzdurmu. Ancaq ultrasəs müayinədə isə biz artıq bayrat, birat belə deyim də, kateqoriyasından istifadə edirik. Hansı ki, bu kateqoriya əsasən həmin kistalar birdən, yəni bu birat sistemdə birdən 6-ya qədər dəyərləndirilir. Kistaların sadə, mürəkkəb və yaxud da iltihablı olması orada dəqiq diaqnoz olunmalıdır. Bu kateqoriyadan sonra biz nə edəcəyimizi, patienti hara yönləndirəcəyimizi dəqiqləşdiririk. Yəni, kistalara biz adətən çox həkim ötəri baxır, keçir, kistada hamı da var, amma elə deyil. Burada çox incə xırda nüanslar var. Deyək ki, doktor, əgər pasiyyətdə bir mürəkkəb kista aşkar olunubdursa, yanaşmanız nədən ibarət olur? Nə zaman cərrahi, belə deyək də, müdaxiləyə göstəriş olur? İlkin olaraq, deməli, biz adətən onkoloji problemlərə qədər süd vəzi patologiyalarına məşğuluq. Onkoloji artıq şübhəmiz olarsa, hər hansı bir kistanın daha gələcəkdə, deməli, onkoloji bir durum yaradacağı haqqında məlumatımız olarsa, o zaman artıq ultrasəs müayinənin göstərişi ilə əsasən təkrar olaraq, deməli, mamografiya üsulunun aparılması, eləcə də MRT müayinələrinin aparılması və daha sonra onkoloji göndərmələr aparırıq. Yəni, deməli, burada həmçinin mən belə durumlarda çox vaxt süd vəzlərində olan patoloji proseslərlə əlaqəli, deməli, hormonal sistemin... Su için dilərsiz, doktor. Buyurun, su için. Bəli. Son vaxtlar bu xəstəliklə bağlı. Səslər hamıdan gedir, problem yaşanılır. Deməli, bugün əsasən süd vəzlərindən, hormonal sistemin təsirindən dedim, süd vəzlərinə bu hormonların təsirinin bir nüansında diabetik mastopatiya ilə əlaqəli deyə bilərəm. Bu patologiya şəkəri olan, şəkərli diabeti olan xanımlarda müşahidə olunur. Həmçinin bəylərdə də müşahidə olunur. Belə ki, şəkər artması fonunda, qanda şəkərin artıqlığı, eləcə də insulinin artıqlığı fonunda da süd vəzlərində fibroz dəyişikliklər olur. Məhz buna görə də bu nüansa nəyə görə toxunaraq, hormonal sistemin daha bir fəsadını bildirmək üçün süd vəzlərinə və differensial diaqnostikanın, ultrasəs diaqnostikanın bu deməli, patologiyanın dəyərləndirməkdə nə qədər önəmli olması haqqında. Bu zaman diabetik mastopatiya zamanı süd vəzlərində fibroz toxumalar yaranır, limfositlər infiltrasiyalar gedir və bəzən xanımlarda yanlış bir deməli, dəyərləndirmə ola bilər. Bəzən müşahidə olunur ki, onkoloji yönləndirmələr də olur. Yəni, bəli, onkolog yanına pasientlərin müraciəti müşahidə olunur və xanımlar, istər bəylər təşvişə düşürlər bu patologiyadan. Lakin burada, həqiqətən də burada ultrasəs müayinənin dəyərləndirməsi, eləcə də ehtiyac olarsa biopsiyanın dəyərləndirməsi çox önəmlidir. Həmçinin mürəkkəb kistalardan da dediniz, mürəkkəb kistaların da, yenə deyirəm, daha dərindən dəqiqləşməsi və biopsiyanın aparılması burada ehtiyac ola bilər ki, hansı ki patoloji prosesin dəqiqləşməsi aparılsın ki, hər hansı bir süd vəzi xərçəngi ehtimalı varsa, vaxtında onun qarşısı alınsın. Və mən təkrar tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm ki, bizim qonaqlarımız ginekoloq Aytən Abdullayeva və ultrasəs diaqnostika həkimi Xeyrin Məmmədyarovadır. Əgər Aytən xanımla əlaqə saxlamaq istəsəniz, 070 342 63 93 və 050 611 37 97 nömrəsinə zəng edə bilərsiniz. Əziz xanımlar, istənilən ginekoloji problemlə bağlı Aytən Abdullayevaya müraciət edə bilərsiniz. Doktor, əgər hər hansı bir süd vəzində baş verən dəyişiklik sırf hormondan, hormonların disbalansından qaynaqlanırsa, o zaman hormonal müalicə təyin etdiyiniz zaman həmin patologiyalarda zamanla aradan qalxır mı?
Bəli, hormonal müalicə fonunda, məsələn, kistalar yaranırsa, bu zaman həmin kistaların geriyə inkişafı müşahidə oluna bilər. Düzdür, kistalar biraz geriyə inkişafı zəif gedən patologiyalardır, amma əgər tam hormonal sistem normallaşarsa və yanaşı aparılmış müalicəmiz fonunda kistaların geriyə sorması halları çoxdur və ən əsas da, burada əsas nüans ondan ibarətdir ki, kistaların artmasını və böyüməsini qarşısına alaq. Yenə deyirəm, bu böyümə artma fonunda onkoloji proseslərin ən azından gizlənməsi. Çünki çoxsaylı xanımlar var ki, onlar süd vəzində kistalarla uzun illər nəzarətdə bəzən qalırlar və müəyyən müddətdən sonra artıq süd vəzi xərçəngi diaqnozundan onkoloqlara müraciət edən xanımlar olub, yəni görmüşük bunu. Bu da bunun da əsas səbəbi nədən ibarətdir? Kista fonunda, kistoz dəyişikliklər fonunda süd vəzlərin düzgün dəyərləndirilməməsi və kiçik bir ocaqların belə gözdən qaçması. Bəzən əvvəl düşünülürdü ki, süd vəzlərində hər hansı bir yəni belə təbliğat aparılırdı ki, süd vəzlərində tez-tez palpasiya eləyin süd vəzlərini, qoltuq altı nahiyəni palpasiya eləyin, qadınlara məsləhət görülürdü. Lakin artıq müasir dövrdə süd vəzlərinin palpasiya deyil də ilkin olaraq ultrasəs müayinənin aparılmasına, yəni vaxtaşırı xanımların ultrasəs müayinəyə ən azından 6 ayda bir dəfə ultrasəs müayinəyə yönləndirməsi məsləhət görünür. Çünki əgər palpasiya müayinə metodu palpasiya zamanı biz nəyi təyin edə bilərik? Ələ dəyən bir törəməni təyin edə bilərik. Və limfa düyünlərində əgər şişkinlik varsa, limfa düyünlərinə bəzən hətta metastaz verən mərhələdə limfa düyünlərinin böyüməsi halları olarsa, bu zaman bunları təyin edə bilirik. Ona görə də daha lakin bizə nə lazımdır? Bizə lazım ki, daha erkən mərhələdə süd vəzindəki patoloji proseslər təyin olunsun və bu patoloji proseslər əgər onkoloji proseslərdirsə, onkoloqa yönləndirmə aparılsın ki, xanımlar da vaxtında müalicə alsınlar. Ümumiyyətlə xanımlar bəzən onkoloqa getməyə deməli çəkinirlər, ehtiyat edirlər və ginekoloqlara çox müraciət edirlər və düşünürəm ki, ginekoloqların da burada yanaşmasının düzgün olması çox önəmlidir, çox vacibdir ki, xanımları düzgün yönləndirə bilsinlər. Bəzən hətta xanıma onkoloji mərkəzlərə də yönləndirmək çox çətinliklə alınır. Hətta problemi belə deyirsən, xanım yenə də getmək istəmir onkolojimə. Belə hallarına təəssüflər olsun ki, rast gəlirik. Ona görə də həmişə deyirəm ki, ginekoloqlarda bu süd vəzi patologiyaları ilə kifayət qədər məlumatlı olmalı və bunları düzgün dəyərləndirməlidir və mütləq şəkildə xırda bir narazılıqda belə pasientləri ultrasəs müayinəsinə yönləndirməlidir. Çünki həqiqətən ultrasəs müayinə süd vəzi patologiyalarını təyin etmək üçün belə deyim qızıl standartdır belə deyək. Yəni çox yəni önəmli bir müayinə metodudur. Çünki rahat bir müayinə metodudur. Hər bir qadının düşə biləcəyi bir müayinə metodudur və bu müayinə metodu ilə də patoloji proseslər təyin olunur və burada diabetik mastopatiya haqqında Xeyri xanım istəyərdi məlumat versin. Buyurun. Ümumiyyətlə, Aytən xanım çox süd vəzi ultrasəs müayinəsi haqqında geniş məlumat verdi, mənə qoymadı danışım, o mənim sahəmi də danışdı, keçdi. Deməli, əvvəl gəlin kistalardan danışaq, kistalardan danışdıq. Ümumiyyətlə, kistalar hamımızın, bəlkə də sizin də, həyatımızda çox bir qadının belə bir fikri var ki, süd vəzində görünən hər hansı bir patologiyanı sonradan dəqiqləşdirmək üçün ki, süd vəzi ultrasəs düz deyib, düz deməyib, gedək mamografiya müayinəsinə. Bəli, elədirmi? Sizdə də yəqin ki, elə Daha dəqiq müayinə mamografiya hesab edir, düzdür. Mənim də əhatəmdə, yəni müraciət edən xəstələr də bunu deyir. Amma əsli nədir? Mamografiya müayinəsində elə düyünlər və elə patologiyalar var ki, izlənilmir. Yəni süd ultrasəsdə mən görərəmsə, mən onu mamografiyaya göndərmərəm. Bunlardan biri də kistalardır. Əgər mamografiya edən bir həkim orada bir törəmə görürsə, onun kista və yaxud da sadə kista, bəsit, mürəkkəb kista, iltihablaşmış kista və yaxud da hər hansı bir törəmə dir tərkibinin nə olduğunu dəqiqləşdirmək üçün ultrasəs müayinəyə göndərir. Yəni buna görə də bütün pasientləri ilkin olaraq qadınları ilkin müayinə üçün ultrasəs müayinəyə düşmələrini məsləhət görürəm. Ondan sonra ultrasəs müayinə edən həkim mütəxəssis qərar verəcək. Siz mamografiya müayinəsinə gedin, ya biopsiya olunun və yaxud da MRT müayinəsinə gedin. Məsələn, axar daxili papillomadan mən şübhələnirəmsə, mənim onu mamografiyaya göndərməyim əlavə bir israfdır, vaxt itkisidir, zaman itkisidir. Orada heç bir dəqiq diaqnoz qoymayacaq. Mən bunu direkt göndərməliyəm kontrastlı MRT-yə və sonra da biopsiya etməliyəm. Siz kistalardan danışdınız.
mürəkkəb kistadırsa nə edək? Mürəkkəb kistadırsa ilkin olaraq biopsiya etməliyik. Biopsiya edərik, onun mayesindən alarıq bir hissə, onu göndərər patistoloqa. Eyni zamanda orada gördüyüm vəz toxumasından material götürüb patistoloqa göndərməliyim. Onun cavabından sonra nə edəcəyimizi düşünməliyik. İlkin olaraq müalicə edəcəyikmi, sonra bunu əməliyyat mı edəcəyik? Hətta ola bilər ki, ilkin ximioterapi olsun, sonra əməliyyat olunsun. Və onu da qeyd edim ki, artıq patistoloji analizin nəticəsindən asılı olaraq biz onları immunohistokimyəvi analizin cavabını istəyirik. Çünki, yenə deyirəm, tip o qədər sürətli inkişaf edir ki, çox gözəl yəni, müalicə metodları var. İmmunohistokimyəvi müalicə nədir? Hər bir xəstəyə, hər bir patoloji hüceyrəyə hədəf olaraq, ağıllı iynələr deyirlər, siz deşidərsiniz, hədəf olaraq seçir və onu müalicə edir. Bunun üçün ilkin diaqnoz əsas əhəmiyyət kəsb edir. Bütün radioloqların belə bir sloganı var, deyərdim, həkimlərin də sloganına bu çevrilməlidir, bütün həkimlərin. Erkən diaqnoz həyat qurtarır. Həqiqətən də süd vəzi xərçəngində bu, belə deyim, qızıl bir şuardır. Erkən diaqnoz həyat qurtarır. Əgər biz süd vəzi xərçənginin ən aqressiv formasını hətta erkən etapda görəriksə, tamamilə 100%-li sağalır. Buna görə də Aytən xanım da dedi, əvvəllər hesab edirdilər ki, bəli, xanım öz südvəsini güzgün qarşısında dursun və müayinə etsin. Əgər südvəsində asimetriya varsa, dərisində hər hansı bir dəyişiklik, rəng tonunda və yaxud da qırışıqlıq varsa, əlinə sərtləşmə dəyirsə, onda müayinəyə, həkimə müraciət etsin. Amma bu indi görürük ki, praktikamızda tamamilə yanlışdır. Hər bir qadın 6 aydan bir əvvəllər biz məsləhət edirdik, indi mütləq şəkil alıb. Çünki bu patologiya günü-gündən artır. Ultrasəs müayinəyə müraciət etməlidir. Çünki onun əlinə dəyməyən xırda düyünlər hətta metastaz səbəb ola bilər. Biz bunu çox aşkarlayırıq. Xırda bir düyündür, qoltuq altı linfa düyündə və yaxud da körpücə altı, körpücə üstü linfa düyündə artıq metastazlaşmış linfa düyünləri var. Buna görə də biz hər dəfə çıxışlarımızda elə sosial şəbəkədən olsun dəfələrlə deyirik ki, hər bir xanım 6 aydan bir, yəni bu qısa, asan bir müayinədən, ultrasəs müayinədən keçsinlər. Doktor, adətən mamoloqlar çıxış etdikləri zaman süd vəzi xərçəngi ilə bağlı bunu xüsusən qeyd edirlər ki, süd vəzi xərçənginin diaqnozu üçün qızıl standart mamoqrafiyadır. Və 40 yaşından sonra hər bir qadın ildə bir dəfə mamoqrafiyadan keçməlidir. İldə bir dəfə mamoqrafiyadan keçən qadın artıq süd vəzinin ultrasəs müayinəsinə ehtiyac duymur. Hesab edir ki, ildə bir dəfə mamoqrafiya müayinəsini keçdim, nə ehtiyac var ki, gedim ultrasəs müayinəsinə. Amma siz qeyd edirsiniz ki, hər müayinənin öz yeri var, bəli. Hər müayinənin verdiyi informasiyalar fərqlidir. Yəni, ultrasəs müayinəsinin verdiyi informasiyanı mamoqrafiya vermir, mamoqrafiyanın verdiyi məlumatı ultrasəs müayinəsi vermir. O zaman ildə bir dəfə mamoqrafiya ilə yanaşı şikayəti oldu olmadı. 6 aydan bir dəfə də xanımlar süd vəzinin ultrasəs müayinəsini keçməlidir. Çox gözəl vurğuladınız yerində. Elə onu gətirmək istirdim fikrimi. Mamoqrafiya müayinəsində bəzən biz görürük. Pasient gəlir, mamoqrafiyada bayraq 0. Bu demək deyil, orada patologiya yoxdur. Bəzi xanımlarda süd vəzisində vəz toxumasının baxmayaraq süd vəzi vizual olaraq kiçikdir, lakin vəz toxuması üstündür. Vəz toxumasının üstünlüyü ilə keçən tipdə mamoqrafiyada orada imkanları çox zəif olur. Bəli, mamoqrafiya qızıl standart hesab olunur 40 yaşı üstü xanımlarda, xərçəngdə. Lakin bəzi nüanslar var ki, burada mamoqrafiyanın imkanı, yenə dedim, vəz toxumasının üstünlüyü ilə keçən süd vəzi tiplərində 6 aydan bir də ultrasəs müayinəsinə keçmək lazımdır. Ona görə 6 aydan bir profilaktik məqsədlə hər bir qadın ilkin olaraq ultrasəs müayinədən keçməlidir. 40 yaşına qədər mamoqrafiya müayinəsi göstəriş olmur, şüalanma səbəbindən, travma səbəbindən. Düzdür, indi mamoqrafiya aparatları inkişaf edir, travma azdır, əvvəlki kimi kəskin travma deyil. Lakin orada olan yüksək rentgen şüasına görə 40 yaşına qədər hamilə qadınlara ümumiyyətlə əks göstərişli mamoqrafiya. Gəldiyinizə görə təşəkkür edirəm. Hər ikinizə də çox sağ olun. Əziz tamaşaçılar, bizim qonaqlarımız ginekoloq Aytən Abdullayeva və ultrasəs diaqnostika həkimi Xeyrin Məmmədyarova idi. Əgər Aytən xanımla əlaqə saxlamaq istəsəniz, 070 342 63 93 və 050 611 37 97 nömrəsinə zəng edə bilərsiniz. Əziz xanımlar, istənilən ginekoloji şikayətlə bağlı, ginekoloji problemlə bağlı Aytən Abdullayevaya müraciət edə bilərsiniz. Biz isə qısa bir aradan sonra yenidən Bioloji Təbabət Klinikasının həkim qonağı ilə söhbətimizə davam edəcəyik. Diz ağrılarının yaranma səbəbləri nələrdir? Diz problemlərinin diaqnozu necə qoyulur və müalicəsi necə aparılır?
əməliyyat masasına qədər yolumuz düşməsin deyə nə etməliyik? Gənc insanlarda və uşaqlarda sıx rastlanan diz ağrısının səbəbləri nədir? Masallı Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzindən diz ağrılarından danışmaq üçün limfostaz uzmanı, həkim-fizioterapeut Günel Nəsibova gəlir. Ətraflı, sağlam səhətdə. Bəli, əziz tamaşaçılar, anonsunda gördüyünüz kimi bugün biz diz ağrıları və onun müalicəsi haqqında söhbət aparacaq kiminlə? Qonağımız Masallı Bioloji Təbabət Klinikasında fizioterapiya şöbəsinin müdürü, həkim-fizioterapeut və limfostaz uzmanı Günel Nəsibovadır. Xoş gəlibsiz. Çox sağ olun. Bu nə gözəllik deyirəm və Bioloji Təbabət Klinikası. Çox üzr istəyirəm. Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzini təqdim etmək istəyirəm. Bu mərkəz Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında və mərkəzin Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89, eyni nömrəni 050-055 və 070-də də yığa bilərsiniz. Günel xanım, çox maraqlı mövzulardan biridir. Həm böyüklərdə belə bir şikayət olur, həm uşaqlarda şikayət olur. Ümumiyyətlə, diz niyə ağrıyır? Nə üçün dizlərimiz ağrıyır? Çox sağ olun. Dizlərimizin ağrıma səbəbləri çox fərqlidir. Yəni, biz bunu sadəcə bir səbəbə bağlı olaraq tutmuruq. Çünki insan orqanizmində bir sürü xəstəliklər olduğu kimi, bu xəstəliklərə bağlı olaraq da yaranma səbəbləri dəyişir. Daha çox bizim diz ağrılarına rast gəlmiş olduğumuz yaş qrubu var ki, bunlar 50 yaş və üstü insanlarda Bəli. Olur. Bunların yaranma səbəbləri nələrdir? Niyə bu insanlara daha artıq görülür? Birisi günümüzdə obezitə, şişmanlıq daha çox artdığına görə diz oynağına, bədənin yüklənməsinə, düşən stresə bağlı olaraq oynaqların aşırı yıpranması söz konusu olur ki, diz oynaqlarında getdikcə oynaq arası məsafənin azalmasına bağlı olaraq orada harabiyyət durumları baş verir və diz ağrısına gətirib çıxarır. Revmatizmal xəstəliklər, eyni zamanda travmatik durumlar, qut xəstəliyi və s. kimisən örnək göstərə bilərik ki, diz ağrının əsas yaranma səbəblərindən birisi ola bilir. Lakin 50 yaş altı və eləcə də gənc insanlarda, hətta uşaqlarda görülmə durumu çox zaman travmatik duruma bağlı, hər hansı bir yıxılma, qəza keçirilməsi durumu buna örnək göstərilə bilir. Bundan əlavə, əgər pasient özü sağlam birisidirsə və sporla məşğul olursa, sporda almış olduğu üst-üstə davamlı həmən bölgə, oynaq bölgəsində diz çevrəsinə gələn davamlı streslər kaynaqlı həmən bölgədə kıqırdaq yapının bozulması ilə xarakterizə olan bir durumlardır. Bəli, diz ağrıları ilə bağlı sizə başqa suallarım da olacaqdır. Mən, əziz tamaşaçılar, qonağımızın təqdimatını da oxumaq istəyirəm. Qonağımız Günel Nəsibova, həkim-fizioterapeut və limfostaz uzmanı Türkiyədə təhsil alıb, 4 il orada fəaliyyət göstərib və limfedemanın kompleks müalicəsi üzrə Amerikanın Azərbaycana yetki verdiyi ilk mütəxəssis nevroloji, pediatrik və ortopedik xəstəliklər üzrə həkim-fizioterapeutdir. Və istəyərdim təhsili və iş məlumatlarına diqqətinizə çatdırım. Türkiyədə Süleyman Dəmirəl Universitetində fizioterapi və tibbi reabilitasiya üzrə 2011-2017-ci illərdə təhsil alıbdır. İstanbul, Kahramanmaraş və Van şəhərlərinin öndə gedən xəstəxanalarında 2017-2021-ci illər ərzində çalışıbdır. 2021-ci ildən isə Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində fəaliyyət göstərir. Günel Nəsibovanın müalicə etdiyi və müayinə etdiyi xəstəliklər haqqında da məlumat vermək istəyirəm. Limfostaz daha çox fil ayaq Ayaqlılıq kimi tanıdığımız xəstəlik, onkoloji fizioterapiya, qadın və kişi cinsi sağlamlıq fizioterapiyası, nevroloji xəstəliklərdən sinir sıxılması, əzələ ağrıları, boyun ağrıları, Parkinson xəstəliyi, dağınıq skleroz, pediatrik xəstəliklərdən uşaqlarda serebral iflic, Down sindromu, ortopedik xəstəliklərdən çiyin oynağının bütün patologiyaları, dirsək patologiyaları, diz patologiyaları və digər xəstəliklərin müayinəsi və müalicəsi ilə məşğuldur. Bugün isə biz diz ağrıları haqqında söhbət aparırıq. Günel xanım, diz ağrılarını yaradan səbəbləri qeyd etdiniz, amma dizi ağrıyan bir pasient bunun nədən qaynaqlandığını bilməz. Yəni, o bilmir ki, dizi niyə ağrıyır. Amma qeyd etdiyiniz bir çox səbəblər ola bilər. Bəzən isə başqa bir pasientin, deyək ki, qohum ola bilər, iş yoldaşı ola bilər, qonşusu ola bilər, soruşur, dizin ağrıyır, hansı müalicəni qəbul edirsən, eyni müalicəni özündə tətbiq etməyə çalışır və nəticədə də çox zaman deyirlər ki, indiki dərmanların heç bir xeyri təsiri qalmayıb. Halbuki
tətbiq etdiyi müalicə yanlış bir müalicə olur. O zaman demək ki, düzgün diaqnostik öncə aparılmalıdır ki, dizimiz niyə ağrıyır? İlk öncə bunu araşdırmalıyıq. Bu səbəbdən diz ağrısı şikayəti ilə sizə müraciət edən pasiyentləri hansı müayinələrdən keçirirsiniz ki, bu ağrının səbəbini, kökünü aşkar edə biləsiniz? Çox sağ olun. Hal-hazırda demiş olduqlarınızdan bir neçə başlıqlar var. İndi mən onları incəliyinə qədər aydınlatmağa çalışacağım. İlk öncə, bəli, qonşuda olan problem mənim də problemlərimə yaxındır deyə, onda dağır var, məndə dağır var və diz çevrəmdə şiş var. Onun istifadə etdiyini bəzən olur ki, digər qonşusu da istifadə edir. Bu kəsinliklə yanlış bir durumdur. Necə ki, hər xəstəliyə və xəstəyə individual yanaşıldığı şəkildə hər kəsin xəstəliyi ayrıdır. Buna məsələn təsir edən faktorlar var. Eyni xəstəlik daşıyıcısı və yaxud da eyni xəstəliyə yaxalana bilmiş olarıq. Amma bizim kilomuz, yapımız, ən azından qidalanma tərzimiz, günlük yaşam aktivitələrimiz, işlərimiz gün ərzində evdə və ya ev xarici işlərimiz bir-birinin eynisi olmaya bilər. Məsələn, o insanlar daha çox ayaqda olmayı tərcih edirlərsə gün ərzində, biz bəlkə də iş rejimimiz daha çox oturaq iş rejimini tərcih edir və ayaq üstə oynaqlara minmiş olan stres eyni zamanda oturaraq oynaqlara minmiş olan stresin yüklənməsi eyni şəkildə olmur. Oturduğumuz zaman bəlli oynaqlara yüklənmə düşür, ayaqdaykən isə bəlli oynaqlara yüklənmə düşür. Bunlar çox fərqlidir və həmçində istifadə etmiş olduğumuz dərmanlar, ağrı kəsici kremlər olsun, həmən bölgədə istifadə edirik və ya içdiyimiz dərmanlar olsun, ağız yolla aldıqlarımız və ya sistem şəklində bunların heç birisi, yəni illa da o xəstədə o var deyə, məndə də o var, bunu istifadə edim, o effektini gördüm, mən effektini görürüm. Görəcəm deyə bir şey gətirib çıxartmır. Əslində, zaten ağrı biz nəyə deyirik? Ağrı ağrıyan bölgənin və ağrıyan hər hansı bir orqanın bizə vermiş olduğu bir cavabdır ki, məni müalicə etdir, mənim müalicəyə ehtiyacım var deyə. Səssiz gedən bir prosesi biz heç bir zaman tuta bilmərik. Bilmərik ki, burada xəstəlik varmı, bunun müalicəsi gərəkirmi, yoxsa yoxmu? Ağrı əslində bədənin göstərmiş olduğu ən belə necə deyim, gözəl reaksiyonlardan biridir ki, biz bilirik bu hissəmizdə ağrı hiss edirik, bunun bir çarəsini tapmaq lazımdır ya həkimə getməklə və yaxud da özümüzü məsələn zorladığımızı bilirik ki, hər hansı bir travmatik mən durum almışam, bundan sonra təkrarlı stresə məruz qalmamam lazım olduğu kimi və s. örnək göstərə bilərik. Bu xəstəliyin diaqnozunun qoyulmasına gəldikdə isə normalda öncəliklə bir doktorun müayinəsində olmaları lazımdır pasientlərimizin. Yəni özləri əlavə dərman qəbulu olsun və yaxud da yəni içmiş olduğu, qonşuların demiş olduğu hər hansı bir krem preparatlarından istifadə etməsi, əslində bir də xəstəyi gecikdirmiş də ola bilirlər. Özləri özlərinə çarə tapmaq məqsədinə, yəni durumumuz hal-hazırda elə bir durumdur ki, özəklə internet çağının olmuş olduğu zamanda hər kəs özü-özünün sanki bir doktoru kimisindən elə görür. Əslində elə olmalıdır, insan özü-özünün doktoru olmalıdır, amma bu durumu gecikdirməyərək professional şəkildə bir həkim məsləhətindən keçməsi, həkim məsləhəti alması önəmlidir. Bəzi olur bizim pasientlərimizdə çox gecikmiş mərhələdə gəlirlər. Məsələn, deyəlim ki, diz artıq elə bir durumdadır ki, üçüncü mərhələsə osteoartrit durumu var, artrozlaşma var dizində, qonartrozu var. Pasientə deyirik, indiyə qədər heç mi müalicə almamısan, heç mi doktorda olmamısan? Yox, doktor, mən indiyə qədər hər diz ağrım olurdu, elə bugün keçər, o gün keçər, 3 gün, 5 gün hər hansı bir ağrı kəsici vasitələrini istifadə etmişəm, ağrım azalıb, düşünmüşəm ki, sağalmışam deyə. Baxın, bu da çox önəmlidir. Ağrının keçməsi sizin sağaldığınız anlamına gəlmir. Bu yanlış bir durumdur. Mənim ağrım var, bunu içdim, qəbul etdim, istifadə etdim, ağrım azaldı və özüm-özümü müalicə etdim, elə bir şey kəsinliklə yanlışdır. Yəni, sonuçda bir doktor var, bu qədər klinikalar, müayinəhanələr var ki, bunlar sağlıq xidmətləri verirlər və yaxşı olar ki, o insanlar öz durumlarını gecikdirmədən, artıq son mərhələ əməliyyata getmədən özləri fizioterapevtik müalicələr alaraq və ya hər hansı bir qoruyucu müalicələr alaraq bu durumun önünə keçmiş olurlar. Məsələn, günümüzdə bizə rast gələn olan pasientlər olur ki, gəlir, müayinə edirik, öncəliklə fiziksəl müayinə çox önəmlidir. Fiziksəl müayinədən sonra bizim müayinə əsasında görmüş olduğumuz, yəni təxmini diaqnozu, özümüzün fikirləşmiş olduğu diaqnozu təsdiq etmək üçün biz artıq bu səfər manyetrafik rezonans istifadəsinə göndəririk xəstəni və yaxud da hər hansı bir, deyəlim ki, cihaz yardımı ilə diaqnoz qoyulması gərəkirsə xəstənin xəstəliyinə uyğun olaraq həmin cihazlara yönləndirməsini eləyirik. Və genəldə biz düz qrafiləri tərcih edirik. Düz qrafilərdən də əgər biz diz üçün baxırıqsa da və dizdə hər hansı bir yıpranma, aşınma, osteoartrit söz konusudursa, bunu müayinə əsasında xəstənin dizini büküb açaraq və digər müayinələrini edərək xəstənin dizində küt-küt səslərin gəlməsi, öncə xəstənin şikayətini dinləyərək bu qərara gəlirik. Pilləkənib çıxmada çətinlik varsa da və özü də həmin xıtırtı səslərini eşidirsə də, diz çevrəsində ağrısı varsa da, bəzən
bəzən olur, bəzi durumlarda olur ki, diz çevresində iltihablaşma durumu, istilik artışı və qızarıqlıq rəng dəyişiklikləri görülür. Bu zaman biz tam diagnozumuzu təsdiq etmək üçün ən basit olan adi düz qrafi rentgendən istifadə edə bilirik. Lakin rentgen bəzən dizin içərisindəki bütün, məsələn, deyəlim ki, əzələ kütləsini görməkdir və ya hər hansı bir kista var, kistanı tümörləri görmək üçün həmçinin də həmən bölgədə çapraz bağları və menisk bağlarını falan görmək üçün yetərsiz qalır. Biz bunu pasiyentin özünə başa salırıq. Lakin düz qrafi ilkin diagnoz üçün və daha tez, sonucu tez olduğuna görə bizim diagnozumuzu 15-20 maksimum yarım saatdə qoya biləcəyimi, xəstəni gözlətməmək adına yapa biləcəyimiz bir durumdursa da rentgen müayinəsindən istifadə etmiş oluruq biz. Və rentgen müayinəsi nəticəsində oynaqlar arası məsafənin daralması, osteoartrit və qonartrozdan bahs edirəm, gördüyümüzdə artıq onun hansı mərhələdə olduğuna qərar verilmiş olur. Birinci və ikinci mərhələli osteoartrit qonartroz durumları çox rahatlıqla fizioterapevtlik müalicələr nəticəsində olumlu, başarılı sonuçlar alırıq. Hatta %90-95 şəkildə başarılarımız olur, ilərləməsini də qarşısını alırıq. Var olan durumunda xəstənin əgər şikayətlərinə yönəlik ağrısı varsa, gün ərzində hərəkət məhdudiyyəti, onu rahatsız edən, gecə oyandıran gecə ağrıları varsa, bunların da xəstəni kurtarmış, xilas etmiş olur ki, xəstə gələcəkdə bir neçə il sonra, yəni oynağın aşınmasına bağlı olaraq 10 il, 5 il, 7 il, indi bilmirik, hər kəsin yaşam kalitesi, standartları fərqli olduğuna görə, biz xəstələrimizi əməliyyata getməkdən qorumuş durumdayıq. Fizioterapiya əməliyyatdan öncəki müalicə yöntəmidir və fizioterapiya bir sürü çeşidli modalitələr daxildir. Yəni fizioterapiya deyincə insanlar, bəzi insanlar bunu sadəcə toklar olaraq nəzərdə tuturur, bəziləri bir masaj terapiyası olaraq nəzərdə tutur. Bu kəsinliklə yasaqdır. İdman kim başa yəni, yanlış bir şeydir. Bəli, rehabilitasiya qısmı və ya fizioterapiya qısmı masaj deyil. Masajdan bahs edilmir. Hansı masajdan söz gedilə bilər? Əgər biz masaj eləyiriksə o zaman masajla sağalan xəstəliklər mi var? Və yaxud da kimsə buranı oxaladı, sıxdı. Yəni, bu şəkildə yanlış bir şeydir. Bəzən xəstə müraciət edir, doktor, siz mənə masaj olunacaq, mən masajla nə təsir görəcəm ki, nə effektini görəcəm ki? Biz bu zaman xəstəyə başa salmağa çalışırıq ki, fizioterapevtik müalicə metodları sadəcə masaj deyilən bir şeylər anlaşılmasın. Burada elektroterapiyalar daxildir, rehabilitasiya proqramı daxildir, həmçinin farmakoloji, dərman preparatları daxildir ki, biz buna inteqrativ tibbin istifadə etmiş olduğu, yəni inteqrativdə istifadə olunan müalicə preparatlarının istifadə edirik ki, başarı oranımızı daha da yüksəltmək üçün, effektiv sonucu almaq üçün və həmçinin xəstənin əməliyyatdan getmə durumunu xilas etmiş oluruq. Xəstə əməliyyata getmir. Amma pasiyentin özü gecikdirdiyi zaman artıq 3-cü və 4-cü mərhələdə diz osteoartriti ilə bizə müraciət etdiyi zaman təəssüflər olsun ki, pasiyent 4-cü mərhələdə %100 kəsinliklə əməliyyata göstəriş olan pasiyentdir. Artıq heç bir fizioterapevtik müalicənin oynaqların arasındakı o sıxılmış, bir-birinə oturmuş durumu açmaqda yetərsiz qalmışdır və illərcə bədən ağırlığının diz oynağının yüklənməsi nəticəsində xəstənin tək kurtuluşu, tək çıxış yeri diz protezi əməliyyatının olmasıdır. Doktor, çox doğru qeyd etdiniz ki, hətta bəzən elə pasiyentlər olur ki, onlar ağrıkəsicilərlə, illərlə necə idarə edə bilirlər? Deyək ki, gün ərzində evdə olurlar, evdar xanımdırlar, bayıra çıxmırlar. Amma bu gün harasa gedəcəklərsə, toya gedəcəklərsə, mağazaya gedəcəklərsə, həmin gün dərman qəbul edir. Deyir, gedəcək yerim var, dərman içim gedim. Dərmanı içir, hansısa bir məsafəni qət edir, evə qayıdır. Evdə də idarə edə bilir o ağrılarla. Bəzən alışırlar o ağrılara, amma qeyd edirsiniz ki, ağır mərhələlərdə artıq əməliyyat göstəriş olur, bəzən implant etməli olurlar dizlərə bağlı, belə bir əməliyyat olur. Bu sadəcə evdə olan xanımlar üçün keçərli deyil, hani mən ağrı kəsici üçün gedim. Bu həmçində çox təəssüflər olsun ki, bizim sporcu pasiyentlərimizdə də olur. Pasiyent özü sporcudur, illərcə bu sporla məşğul olur və bəlli bir antrenmanları var gün ərzində. Məsələn, 2 saatlıq, 3 saatlıq bir çalışma proqramları varsa da və mənə bəzən olur, doktor deyir, antrenmana bilirim, necə siz gedib bəs çalışa bilirsiniz? Bu cür ağrılarla, bu cür şikayətlərinizlə, yəni çox gecikdirmisiniz. Doktor deyir, heç nə ağrı kəsici içirəm, bu şəkildə gedib antrenmanlayıb təkrardan gəlirəm. Yəni, bunların hamısı insanın özü-özünə vurmuş olduğu, sağlığına vurmuş olduğu ən böyük zararlardan birisidir ağrı kəsici istifadəsi. Yəni, insanlar bir kərə bunu anlamadılar ki, ağrı kəsici müvəqqəti bir şeydir. Sizin doktora gəlmə sürənizi uzatmaq üçün bir durumdur ki, siz hazırlaşasınız, rahat bir şəkildə, yəni üstünüzü geyinib doktora gələ biləsiniz deyə. Yoxsa ağrı kəsici müalicə metodu deyil, sizi doktora çatdıra biləcək zaman ərzində istifadə etmiş olduğunuz qoruyucu bir preparatdır.
Hətta bəzən hansısa bir tanıdığımız adama, qohuma yaxud dostumuza deyəndə ki, gedək deyir, gözlə dərman içim gedək. Yəni həyat tərzinə çevrilirlər, sanki bir alın yassıdır, bununla barışıb yaşamağa çalışırlar. Doktor, bəs nə zaman artıq mütləq bir həkimə müraciət etmək lazımdır? Hər halda hər diz ağrısına bu aid deyil. Keçici diz ağrıları da ola bilər, travmaya bağlı diz ağrıları ola bilər. Hansı diz ağrısı varsa mütləq həkimə müraciət etmək lazımdır. Yəni ağrı kəsicilərlə artıq idarə etmək olmaz. Öncəliklə müayinə durumundan danışım. Pasient gəldiyi zaman geniş bir anamnez raporu alınır. Amma pasientin müayinəyə gəlmədən öncəki o evdə özünün qərar vermə aşamasındakı durumu bu şəkildə olmalıdır. Əgər ağrılarınız 2 gün və 3 gün üstü davam eləyirsə də, siz gecə yatanda da, gün ərzində hərəkət məhdudiyyəti yaradan ağrılardan şikayətçisinizsə də, o zaman mütləqli şəkildə bir doktora müraciət etməyiniz lazımdır. Bu durum zamanla həmin oynaqda və ya həmin bölgədə digər problemlər də gətirib yaradıb çıxara bilər. Yəni tək o deyil ki, alınan travmalardan hər hansı bir, məsələn, deyəlim ki, şişmə oldu, nə bilim, istilik artış oldu, hərəkət məhdudiyyəti oldu. Yox, içəridə, daxildə, oynaq bölgəsində gedən bəzi proseslər də ola bilər. Orada kistaların, tümörlərin əmələ gəlməsi durumu ola bilər. Eyni zamanda pasientin aldığı travmaya bağlı olaraq bağlarda yırtılma ola bilər, yarı yırtıq, tam yırtıq, qopma kimi durumlar ola bilirlər. Bunlar onun üçün çox önəmlidir. Və həmçinin də pasient gəldikdən sonra artıq, deyəlim, qərar verib gəlməsinə 3 gündür, 5 gün, 1 həftə bəlli deyilir, 1 aylıq ağrıyan ağrılar var və bir türlü ağrılar keçmir. Bu zaman müayinəmiz əsasında ilk öncə pasientdən anamnez raporunu aldığımızda ağrının yaranma səbəbini öyrənmək lazımdır. Yəni ilk öncə sorğuladığımız durum bu olur. Bəli. Neçə zamanda ağrınız var və ağrınız hansı durumdan sonra olubdur? Hər hansı bir travmamı almışsınız, burxulma, yıxılma, bəli, qəzalar ola bilər bu durumda, cərrahi işləmi keçirmisiniz həmin bölgədə ağrı var. Yəni yaranma səbəbini öncə biz pasientin özünə soruşuruq. Əgər pasient altda yatan nədənin səbəbin nə olduğunu bilmirsə də, o zaman biz həm fiziksel müayinəmizi aparırıq. Fiziksel müayinəmiz zamanında nəticəsində bəlli testlər sonrasında, fizik testlər sonrasında bəlli olur ki, pasientdə təxmini hansı durumlar var və demiş olduğum kimi fiziksel müayinədən sonra dediyimizi şifahi olaraq deyirik, lakin rəsmi olaraq təsdiqləmək amaçlı görüntüləmə yöntəmlərindən istifadə edirik. Ən basitindən düz qraflər rentgendir və MRT müayinəsi manyetik rezonansdan istifadə edirik. Hətta bəzi durumlar əgər ehtiyacımız varsa da KT-dən də istifadə edə bilərik. Amma daha çox bizim oynaqlarda, özəlliklə diz oynağımız üçün istifadə etmiş olduğumuz ən tamamən oynağın içini göstərən tümörlər varmı, kistlər varmı, yırtıq, qopma və s. kimi durumların olduğunu göstərən manyetik rezonansdır. Bəzi doktor, xəstələrimiz olur, üzr istəyirəm, məsələn, deyəlim ki, MR-a girə bilmirlərsə də, onlarda artıq biz məcburi şəkildə MR qorxuları varsa da və yaxud da kilosu buna icazə vermirsə də, 140-150 kiloda olan bir pasientdirsə, olur bəzən kliniyimizə müraciət edən pasientlərdən diz ağrısı var, dizdə problem var, amma pasientin həm MR-a girmə qorxusu varsa, biz bunu narkoz vasitəsilə salırıq ki, pasient özü bilmir, amma həddən çox kilosu varsa da bu səfər MRT cihazına girə bilmədiyi durumda isə məcbur şəkildə, yəni ən basit qraflərdən rentgen vasitəsilə biz yəni baxıb da pasientin diaqnozunu qoymaqda biraz daha yəni öngör olaraq istifadə edirik. Doktor, bəs canlı müayinə nə qədər önəmlidir? Bəzən pasientlər dizləri ağrıdığı zaman heç həkim müayinəsinə getmədən özləri gəlib rentgen çəkdirirlər. Hesab edirlər ki, əgər bu problemi bir rentgen göstərsə, onda həkimə nə ehtiyac var? Gedirlər rentgen çəkdirirlər və əgər rentgendə də onlara deyirlərsə ki, bir həkimə müraciət edin, belə deyək də bir WhatsApp vasitəsilə rentgen cavabını göndərirlər həkimə ki, mənə bir müalicə yaz. Canlı müayinənin əhəmiyyəti haqqında istəyərdim məlumat verəsiniz. Nə üçün mütləq həkimə getmək lazımdır və həkim yönəltməlidir? MRT mi lazımdır, kompüter tomoqrafiyası lazımdır, bəlkə sadəcə bir rentgen lazımdır. Nəyə görə buna məhz həkim yönəltməlidir? Yəni öz başına getməməliyik. Çox gözəl sualdır. Bəzən görülən o testlərdə, yəni rentgen filmlərində və yaxud da bənzəri kimi filmlərdə görülən durumla, problemlə xəstənin şikayəti üst-üstə düşməyə bilir. Bu kimi durumlarda fiziksel müayinə çox önəmlidir. Məsələn, deyəlim bir rentgen və ya MRT. Rentgen zaten sümüklərdəki yaxınlaşma, oynaqların yaxınlaşma məsafəsini göstərə bilir. Qırıq çıxıq kimi durumları göstərə bilir. Onun xaricində, oynağın içərisində hər hansı bir daxili kitlə varsa da, bağlarda qopma, yırtıq varsa bunların heç birisini göstərə bilmir. Yəni göstərmədə yetərsiz bəli, qalır. Və normalda məsələn pasientlər olur, bəli, WhatsApp vasitəsilə doktor sizə bir şəkil atdım, sizə bir cavab
atdım, buna zəhmət olmasa baxın. Pasiyentlərimizə hər zaman dediyim söz budur. Mən öz adıma danışıram yəni şu anda. Mənə zəhmət olmasa, yəni özünüzün gəlib müraciət etməyiniz lazımdır ki, mən sizə fiziksel müayinə nəticəsində baxım görüm. Sizdə burada yazılan şikayətlərlə sizin fiziksel müayinənizdəki şikayətlər üst-üstə düşürmü? Və ondan əlavə, bəzən olur, xəstə yoğunluğundan dolayı və hər hansı bir səbəblərdən dolayı diskdə gördüyümüz görüntülərlə onların verilən yazılı raporlarındakı cavab bir-birinin eynisi olmaya bilir. Çox təəssüflər olsun ki, eyni ad soyadda pasientlər ola bir qarışdırıla bilir və yaxud da yəni, hər hansı bir səbəbdən qarışdırıla bilir, üst-üstə düşməyə bilir. Onun üçün pasientin özünün canlı bir şəkildə müayinədə olması lazımdır. Həmçinin görüntüləmə metodu olan nədən istifadə olunubsa, MRT isə də gər həm diskini, həm də yəni diski də gəlib bizə yaxınlaşa bilərlər və cavab görünsün. Öncə onlar qarşılaşdırılır, bəli doğrudurmu, yəni hər hansı bir qarışdırılma durumu yoxdurmu, xəstənin özünün fiziksel müayinəsi nəticəsində bunlar bəlli olur. Yəni bunlar çox önəmlidir. Amma ki, qaldı ki, WhatsApp-dan mən pasientlərə bunu deyirəm, mən səni canlı görmədim, sənə nə desəm belə, sanki xəyalı bir şey üzərinə danışıram, doğru olmaya bilər, yəni 20-30% yanlış ola bilər, 70-80% doğrudursa da. Biz tam müalicə etmək istəyirik, WhatsApp-dan, telefon vasitəsindən, internet vasitəsindən kimsə kimsəyə müalicə etmir. Çox təəssüflər olsun ki, indi hal-hazırda internet dövrü olduğuna görə bəzən pasientlər oturub evdə, bəzi yəni kanallardan, YouTube-dan və s. videolara baxırlar. Doktor, buradakı şikayətlər, saymış olduğu şikayətlər məndə də vardı. Mən bu hərəkətləri elədim. Hə, ondan sonra başladı mənim ağrılarım artmağa. Bunu deyən bizə bu şəkildə müraciət edən pasientlərimiz də var. Pasient bilmir, belində hər hansı problem olur, diz oynağında, ayaq bilək oynağında problem olur və YouTube-dan görmüş olduqları hərəkətləri bu səfər öz üstündə uyğunladığında ağrısı yoxdursa da artıq bir ağrı meydana gəlməyə başlayır və ya ağrısını azaltmaq üçün var, onun ağrısı var. Onu azaltmaq üçün bu metodlardan istifadə edirsə, bu səfər ağrı şiddətində artmalar da olur. Yəni bizim üçün ən doğru, xəstə üçün ən doğru durum doktorla xəstə arasındakı öncəliklə bir canlı fiziksel müayinədir. WhatsApp yazışmaları və ya mesaj yazışmaları deyil. Bəzən olur qohumu gətirir ki, filankəs qohumumdur, bunun diskinə baxın zəhmət olmasa, xəstənin özünün canlı bir şəkildə orada olması lazımdır. Bu elə xəstənin özü üçündür. Bəzən pasientlər bundan inciyirlər. Yəni həkim deyəndə ki, mütləq müayinəyə gəlmək lazımdır, gəlin canlı müayinə edim. İnciyirlər ki, yəni baxmadı, başqa həkim baxır, amma unudurlar ki, xəstəni dəvət etmək, müayinə üçün çağırmaq bu elə pasientin özünün faydası üçündür. Bir də bəzən diz ağrılarındakı problemlər nə zaman gecikir, doktor? Deyək ki, bir nəfərin dizi ağrıyır və özü öz başına gedir bir rentgen müayinəsinə, rentgen çəkdirir, orada deyirlər, səndə heç bir problem yoxdur və hesab edir ki, problem yoxdur məndə, amma diz yenə ağrıyır, problem yoxdur, diz yenə ağrıyır. Amma qeyd edirsiniz ki, ola bilər ki, rentgen müayinəsindəki cavab heç də qane etməyə bilər, başqa bir səbəbdən qaynaqlana bilər, başqa bir müayinəyə ehtiyac yarana bilər və bu hallarda gecikirlər. Tam gecikmiş durumda da yenə fizioterapiya vasitəsilə kömək etmək mümkündürmü, müəyyən qədər? Yəni? İnsanlar bəzən fizioterapiyaya baxın, gələn pasientlər arasında olur ki, əməliyyatı kurtuluş yolu hesab eləyirlər. Nə qədər geciktirsələr, ileri mərhədə olsalar belə. Biz pasientlərə bütün hər yerdə bunu qeyd eləyirik. Yəni, bütün protokollarda, bütün necə deyim artıq, dərslik kitablarında olsun, harada oxuyularsa oxusun, ilk öncə hər hansı pasientin əməliyyata getmədən öncə mütləq fizioterapiya proqramını almaları önəmlidir ki, bu həm əməliyyatın başarı oranını yüksəltmiş olur, həm də əməliyyatdan sonra xəstənin ağrısını azaltmaqda kömək edir. Zaten əməliyyat sonrası da xəstənin rehabilitasiya sürəci çox önəmlidir, fizioterapiya sürəci çox önəmlidir. Bunu pasientlərimiz təəssüflər olsun ki, ikinci plana atırlar hər zaman. Mən əməliyyat oldum, sanki iş bitdi anlamındadır. İş bitmir əslində, əməliyyatdan öncə və əməliyyatdan sonra fizioterapiya mütləq önəmlidir. Hərəkət məhdudiyyətini aradan qaldırmaq üçün əməliyyat sonrasında xəstədə bir qorxu olur, oynağı büküb açmada, yəni hər hansı bir ağrıya bağlı olaraq biraz daha bükdüyündə ağrı olur. Bu kimi durumları fizioterapiya zaten qısa bir müddətdə çözüm yolu taparaq həll etmiş olur. Xəstənin normal günlük yaşam aktivitəsinə daha tez bir zamanda dönməsini, hərəkətliyini, mobilizasiyanı sağlamış olur, qan dövranını artırmış olur. Deyəlim ki, xəstə diz oynağında protez əməliyyatı keçiribsə də, protezdən sonraki protez və xəstənin uyumluluğunu, hərəkətliyini artırmış olur. Fizioterapiya çox önəmli və çox əhəmiyyətlidir. Üçüncü, dördüncü mərhələlərdə və gecikmiş mərhələdə gələn xəstə üçün də fizioterapiyanın əhəmiyyəti var. Çünki əməliyyatdan sonra zaten bu fizioterapiya müalicəsi almaq zorundadır, zorunludur və əməliyyatdan öncə də heç olmasa 2 həftəlik müddətdə, 10 günlük bir period ərzində fizioterapiya müalicəsi alıb əməliyyata elə girməsi lazımdır. Çünki fizioterapiya əməliyyatdan sonra cərrahın əməliyyat başarısını yüksəltmiş olur.
yüksəldən bir durumdur. Bunu hər zaman gələn pasientlərimizə biz başa salırıq. Baxın, əməliyyətə getdiyinizdən sonra belə siz fizioterapiyaya gəlməlisiniz. Elə pasientlər var, 3 ay keçmə məhdudun üstündən gəlmir, baxır ki, ayağı açılmır, ayağını bükə bilmir, ciddi şikayətləri var, əməliyyatdan sonra bir durum keçməyibdir. Gəlir fizioterapiya, doktor, mən getdim, doktora müraciət etdim, doktor mənə fizioterapiya yazdı. Deyirik ki, əməliyyatdan baxır hansı əməliyyatlara, 4 həftə sonra, 6 həftə sonra mütləq fizioterapiya göstəriş yazılmalıdır. Sizə indiyə qədər doktorunuz demiyibmi fizioterapiya müraciət al? Elə xəstə pasientlərimiz olur ki, doktorları deyirlər, özləri laqeyt yanaşırlar ki, onsuz da əməliyyat olmuşam da fizioterapiya nə üçün gedim ki? Eləsi də var ki, doktor demir, ya bilmirəm, yəni tamamən unudulurmu bu durum, əməliyyatdan sonra hani sanki o bəzən olur ya, insanın özünə bir əminliyi olur, cərrah deyir, bu işi mən etmişəm, bu iş etmişəmsə də %100 nəticəsi olacaq, pasientin heç bir şey ehtiyacı yoxdur kimisindən. Bu tür durumlarla biz qarşılaşırıq. Amma ki, fizioterapiya xəstələrin əməliyyata getmə durumlarının çox-çox aşağıya düşürmüş olur ki, çox pasient də zaten əməliyyata getməkdən imtina edir. Əməliyyata getmək istəmirlər. Bəzi durumlarda xəstənin komplike xəstəlikləri olur, əməliyyata getmək üçün özü risk altında olan pasientlər qrupunda olur. Bəzən pasientin özü qorxur, ümumiyyətcə əməliyyata getməkdən imtina edir. Elə pasient var ki, yəni, demiş olduğum kimi bir sürü cərrahi işləmlər keçir. Bu səfər yenə bir qorxusu olur ki, Allahım gedəcəm, olacaq, olmayacaq, başıma nə iş gələcək, bəlli deyil. Yəni bu kimi durumları olur. Fizioterapiya ümumiyyətlə pasientlərin çox zaman gecikdirilmədən öncəki mərhələdə qoruyucu fizioterapiya alarlarsa da əməliyyata getmə durumunu çox-çox aşağı endirir. Hətta sizin bütün ömrünüz boyunca bəlkə də əməliyyata getmə durumundan qurtarmış olur. Ona görə fizioterapiya durumuna yəni basit baxmamaq lazımdır. İşin 70-80% çox zaman fizioterapiya da bitir. Gecikdirildiyi zaman isə artıq məcburən əməliyyata göstəriş olur. Əməliyyatdan sonra da iş yenə bitməmiş durumdadır. Yenə pasienti mütləq şəkildə fizioterapiya müalicəsi almağınız tövsiyə olunur. Bir də doktor, deyək ki, kimsə diz ağrısı ilə bağlı sizə müraciət etdi. Müəyyən bir proqram tərtib olunur hər bir pasient üçün, deyilmi? Hansı hərəkətlər edəcəkdir, hansı, belə deyək, nələrə diqqət etməlidir? Və bəzən bu proqramdan ailənin digər üzvləri də istifadə etməyə çalışırlar. Yəni, ailənin bir nəfəri gedir bu idman proqramlarını, bu fizioterapiya proqramlarını, amını alırsa, deyək ki, ailənin digər üzvü deyir ki, sən gedirsən, mən də həmin hərəkətləri edim. Proqram tərtib olunan zaman nələri nəzərə alırsınız və nəyə görə məhz fərdi olmalıdır? Pasientin öncəliklə xəstəliyin durumuna baxılır, hansı evrədə olduğuna baxılır. Xəstənin fiziksel müayinəsində ümumiyyətlə boyu, kilosu göz önündə bulunur. Hansı iş sahibidirsə, məslək sahibidirsə onlar nəzərə alınır. Oturaq işləmi daha çox çalışır, ayaqüstü aktivitədəmi, yük qaldırma, endirmə işində çalışır, ev xanımıdırmı və yaxud da evdə oturan bir insandırmı işlərini onlayn vasitəsilə idarə edir. Bunlar göz önündə dəyərləndirilir. Pasientin keçirmiş olduğu cərrahi işləmləri varmı, hansı durumdadır, neçə yaşı var, bunlar çox önəmli faktorlardan biridir bizim üçün. Reabilitasiya proqramlarının və həmçinin fizioterapiyanın tərtibində. Bundan əlavə xəstənin yanaşı xəstəlikləri varmı? Şəkərdi, təzikdi, hər hansı bir məsələn, deyəm ki, xəstə insult keçirə bilər, his bozukluğu, duyu bozukluqları varmı? Bunlar hamısı önəmlidir. Elektroterapiya və reabilitasiya proqramları da xəstəyə individual birbaşa özünə uyğun olaraq fiziksel müayinə nəticəsində testlər sonrasında seçilir və tərtib edilir. Yəni, hər kəs demiş olduğunuz kimi bir-birinin eynisi deyil və yazdığımız proqramlar illa da hər kəsin üzərində eyni şəkildə olmur. Fəsadlar verə bilərmi? Yəni, nəinki durumu yaxşılaşdırar, zərər verə bilərmi, doktor? Reabilitasiya proqramı Bəli, başqasının reabilitasiya proqramından istifadə etmək, başqasının ümumiyyətlə fizioterapevtin təyin etdiyi proqramı digər ailə üzvlərində istifadə etməsi. Çünki bəzən ailənin bir neçə nəfəri diz ağrılarına şikayət edir, bir nəfəri göndərirlər fizioterapevtə, deyirlər, o gedir, biz də həmin proqramdan evdə istifadə edək. Bəli, normalda əslində belə deyim, reabilitasiya qoruyucu bir proqramdır. Ağırlıq çalışmaları olmadığı müddətcə, məsələn, və yaxud da şiddətli traksiyalar olmadığı müddətcə elə bir zararı yoxdur. Amma ki, individual olaraq yanaşılsa daha yaxşı olar. Reabilitasiya proqramları tərtib etmək üçün bəzən yaxınlaşan pasientlərimiz olur. Məsələn, yaşlı pasientlər bizi efirdən izləyirlər, baxırlar. Sonra yaxınlaşır, doktor, mən sizin çıxışınızı görmüşəm, mən artıq yaşlanmışam, getdikcə hani, baxıram ki, hərəkətlərimdə bir yavaşlama olur. Bu durumların qarşısını mən necə ala bilərəm ki, özümü daha aktiv, daha rahat və hərəkətlərimin yavaşlamasının qarşısını alım. Biz o zaman pasientə yüngül tərzdə reabilitasiya hərəkətləri seçib tətbiq edirik, veririk. Yəni, bu yüngül reabilitasiyaların onlara hər hansı bir zararı yoxdur. İstər şəkər olsun, istər təzik olsun ki, bunları hər kəs edə bilər, bəli.
Bir de biraz evvel de qeyd etdiniz, YouTube'da da çox var, sosial mediada da var. Hətta misal üçün Türkiyə mütəxəssislərin belə videoları var. Diz oynaqlarında bu hərəkətləri edin, nə bilim, bu çanaq oynaqlarının problemində bu hərəkətləri edin. O hərəkətlər var ki, onlar standart hərəkətlərdir. Və bəzən adamlar düşünürlər ki, əgər məndə də diz ağrısı varsa, bu belə deyək də bu bloqerin təqdim etdiyi videoda da eyni 4-5 hərəkət edin, məsəl üçün diz ağrısına xilas olun kimi bir anonsları da verirlər. Belə mümkündürmü cəmi bir neçə hərəkətlə diz ağrılarına xilas olmaq? Yoxsa bunlar sırf reklam mahiyyəti daşıyır? Baxın, indi diz çevrəsi əzələlərinin qüvvətləndirilməsi çox önəmlidir ki, diz ağrılarının azalmasında, əgər göstərilən hərəkətlər, indi bahs etmiş olduqlarınız videoların içeriklerini tam bilmirəm, ortalama aşağı yuxarı bilirəm ki, təxmin diz oynağının hansı hərəkətləri var və nələri onlar göstərə bilərlər, göstərə bilmə ehtimalları. Önəmli olan zaten diz çevrəsində əzələlərin qüvvətlənməsidir. Əgər qüvvətli əzələ kütləniz olarsa da, o zaman demək olar ki, ağrılarımızı biz bəlli bir müddətdə azaldılmış durumda olur. Zəif əzələ və çevrəsində olan oynaqlar olarsa da, ya oynaq çevrəsində zəif əzələlər olarsa da, orada ağrının artma miqdarı güclü əzələ sistemi olan, oynağını daha güclü əzələ qatla çevrələyən insanlara görə qarşılaşdırdığımızda, məsələn, daha yəni fazladır. Çünki onun əzələsi daha zəifdir, oynağın tutulma yeri olduğuna görə, digər əzələsi daha qüvvətlidir və ağrısının digərinə görə arasında fərqlər yaranmış olur. Pandemiya dövrün olması və 2019-2021 dövrlərində baxın, özellikle diz ağrıları şikayetlerində çox-çox azalma olduğu qeyd alınmışdır. Bunun da əsas səbəblərindən biri pandemiyada hər yerin qapanması ilə əlaqəli olaraq insanların travmatik durumlara daha az məruz qaldıqlarından, həmçinin spor aktivitələrini azaltdıqlarından, məsələn, gedirlər sporda aşırı yüklənməlilər, ağırlıqlar qaldırırlar, istər ayaq bölgəsi üçün, istər yuxarıdan yüklənmələr olsun, fərq etməz. Həmçinin də, yəni digər travmatik durumlardan pandemiya ərəfəsində ağırlığın azalmasına bağlı olaraq diz ağrılarında da xeyli azalma qeyd alınmışdır. Gəldiyinizə görə təşəkkür edirəm. Çox sağ olun, əziz tamaşaçılar. Bizim qonağımız Masallıdan dəvət etdiyimiz Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi Günel Nəsibovaydı və biz bugün birlikdə diz ağrıları haqqında söhbət apardıq. Qısa bir aramız var. Qısa bir aradan sonra efirimiz davam edəcək. Efirdə sağlam səhət öz işinə davam edir və mən qonağımızı təqdim etmək istəyirəm. Qonağımız tibb üzrə fəlsəfə doktoru, professor cərrah filibolog Vüqar Fəttahpurdur. Xoş gəlibsiz doktor. Və biz qonağımızla diabetik ayaq sindromu haqqında söhbət aparacaq. Doktor, adətən biz eşidirik, kimsə şəkər xəstəliyindən əziyyət çəkirsə, müəyyən müddət sonra, 10 ilə 15 il sonra bir də ayağının amputasiya olunduğunu eşidirik. Bəzən bir ayaq amputasiya olunur, heç də uzun bir müddət keçmir. Cəmi 2-3 il sonra digər ayaq da amputasiya olunur. Nəyə görə belə bir problem şəkər xəstələrinin bir növ alın yassıdır? Həqiqətən alın yassıdır mı? Hətta bəzən ayağında xora yeni yaranan pasientlər isə qeyd edirlər ki, onsuz da əvvəl-axır kəsiləcəkdir ayağım. Kəsilməyə bilərmi? Təbii ki, kəsilməyə bilər. Bu bir alın yassı deyil. Hətta şəkərli diabetin özü də əgər genetik bir faktorlar əsasında formalaşmadığı halda deyək ki, bu tip 1 şəkərli diabetə aid olan daha çox məqamdır. Şəkərli diabetin özünün yaranması belə alın yazısı deyil, amma təbii ki, insan hər zaman öz əlində deyil bundan qaçsın. Çünki gündəlik həyatımız, stres faktorlar, qidalar falan bu kimi amillər şəkərli diabetin ona görə də sayın artmağına gətirib çıxardır. Amma təbii ki, şəkərli diabeti artıq olan bir insanın diabetik ayaq kimi digər ağırlaşmaların da yaranması bu alın yazısı deyil. Bu bilavasitə insanın özünün şəxsi səhətinə qarşı olan məsuliyyətsizliyinin nəticəsidir. Başqa bir adı yoxdur bunun. Çünki şəkərli diabet kontrol olunduğu halda həmin pasientdə hər hansısa bir ağırlaşmanın ehtimalı şəkərli diabeti olmayan insanla praktik olaraq eyniləşir. Bəli. Əsas məqam budur. Yaxşı, bəs diabetik ayaq niyə inkişaf edir? Təbii ki, yenə əsasında kontrolsuz, davamlı şəkərin qanda yüksək səviyyədə olmasıdır. Ayağın isə amputasiya gətirib çıxartmasına səbəb artıq. Bu diabetik ayaq sindromu olaraq yenə də pasientin məsuliyyətsizliyinin son həddidir. Aşırı bir həddidir. Çünki qayda nədən ibarətdir?
istənilən şəkildə diabetli pasiyentdə ayaqda istənilən bir travma hesabına və yaxud da gözlənilmədən bir yara formalaşılsa, döyənək formalaşırsa, o dərhal həkimə müraciət etməlidir. İnsanlar isə müraciət etmirlər. O inkişaf edir o proses və dəraltı səviyyədə formalaşan bir hematoma, yenidə əzilmə hesabına baş verən hematoma infeksiyalaşır və sonda bir yara əmələ gəlir. Yenidə yara inkişaf edir. Artıq çox vaxtda pasientlə müraciət etdikdə sümük destruksiyasına qədər, yəni sümük zədələnməsinə qədər belə olan bir səviyyədə müraciət edirlər. Bu zaman təbii ki, çox vaxtı artıq amputasiya qaçılmaz olur. Yəni amputasiya qaçılmaz olmasaydı, təbii ki, dünyanın heç bir yerində amputasiya olmazdı. Mən inandırıram sizi, amputasiyalar istənilən dövlətdə tibbin ən yüksək səviyyədə inkişaf etmiş və kontrol olunan bir inkişaf etmiş dövlətlərdə də amputasiyalar bugünkü gün gündəmdədir və diabetik ayaq sindromunun mahiyyəti ondan ibarətdir ki, bu yalnız tibbi problem deyil. Mən bunu hər dəfə vurğuluyuram. Bu ilk öncə tibbi problemdən çox daha çox sosial problemdir. Çünki bir insan amputa olunduğu halda ən azından üçüncü qrup əlilliyə sahib olur və onun uzun müddət yaşam müddətində dövlət tərəfindən həmin pasientə istənilən halda pullar xərclənir. Adətən şəkər xəstələrinin amputasiya hekayələri bu cür başlayır. Barmağımda bir balaca qaraltı var idi, yaxud çox balaca bir ləkə var idi və yavaş-yavaş bu artdı, digər barmaqlarım qaraldı və sonda ayağım amputasiya olundu deyirlər. Bizim o gördüyümüz ilk əlamət əslində heç də anidən baş vermir, deyilmi? Yəni, hətta bir barmağın qaralması üçün illərlə vaxt keçir, illərlə o xəstənin qanda şəkəri yüksək olur. Anidən əslində heç də baş vermir. İstərdim, bu haqda da məlumat verərdiniz. Yəni, bugün heç bir şikayətim yoxdur. Niyə həkimə gedim deyən şəkər xəstələri anlamırlar ki, bugün şikayətin yoxdur, amma daxildə bir proses davam edir. Hansı hallarda artıq ayaqda gözlə görülən bir dəyişiklik görə bilirik? Bu artıq xəstəliyin hansı mərhələsi olur? Baxın, Cünun xanım, burada bir çox vacib məqam var. Bugün ümumiyyətlə, dünya səhiyyəsi, o cümlədən də bizim səhiyyəmiz, dünya səhiyyənin bir parçası olaraq sübutlu təbabətə əsaslanır. Yəni, bugün bir pasiyent həkimin yanına gəldikdə, həkimin iki dənə vəzifə borcu var. Bir, diaqnozu qoymaq və onu təsdiqləmək, zəruri laborator və instrumental müayinələr vasitəsilə. Diaqnozu qoymaq ən vacib məqamdır. Çünki diaqnozu qoyduqdan sonra onun müalicəsi diaqnozu qoymaqdan daha asandır. Niyə? Çünki bugün artıq İngilis dilində olsa da, demək olar ki, bütün patologiyalar üzrə beynəlxalq protokollar var, guideline-lar var. Və mən diaqnozu bildiyim halda həmin protokola əsasən doğru və dürüst müalicə yöntəmini seçib və tətbiq edə bilirəm. Yəni, bu yola çıxa bilirəm. Vacib olan budur. Yəni, bugün deyək ki, mən deyirəm, bu yaxşıdır, digər bir həkim desin, yox. Bu yaxşı, yəni, mənim şəxsi təcrübəm deyilən bir anlayış bugün artıq itir. Niyə? Əslində, bəli, yekun yenə də şəxsi təcrübələr və şəxsi tədqiqatların üzərində qurulur. Amma bu şəxsi tədqiqatlar toplanır, sonra bir analiz olunur və yekun rəy çıxarılır ki, doğrudan da bu vasitə, bu halda pasientə daha faydalıdır və biz bunu qoyaq kənara. Yəni, necə, belə deyək də, bir bəsit bir misal gətirim, yayda susuzluğu öldürməkdən ötürü, yəni yanğını yatsdırmaqdan ötürü, deyək ki, bir ayran içmək daha doğrudur, nəinki adi bir su. Nəyə görə? Onun özünün hamısının izahı var. Ayranın tərkibində zülal var və su var. Bunlar isə suyu saxlayır qanın tərkibində və susuzluq daha uzun müddət, yəni daha gec baş verir. Həmin şeydə tibdədir. Protokol var. Diabetik ayaq üzrə protokol hər 4 ildən bir yenilənir. Sonuncu yenilənmə 2023-cü ildə baş veribdir. Və 2019-un protokolundan 2023-ün protokolunda yenə də 80% eyni qalıb, 20% dəyişiklik baş veribdir. Əlavələr olunubdur. Misal üçün, 2019-cu ildə diabetik ayaq protokolu üzrə, deyək ki, işemik diabetik ayaq qismində 16 tövsiyə var idisə,
2023'ün protokolunda artık 25 tövsiye var. Ve biz bu tövsiyelere uygun olarak hareket etmeye borçluyuz. Her bir 10% kenara çıkma, şahsi təcrübeler falan da əhmiyyət oynuyor. Həmin protokolda ne deyilir? Birinci tövsiyə nədən ibarətdir? Her bir şekerli diabeti olan pasiyent, insan, ilde bir dəfə ayağın müayinəsindən keçməlidir. Həm şikayeti diabeti, oldu, olmadı. Oldu, olmadı. Fərq etmir. Fərq etmir. Çünkü niye? Şikayeti olmayabilir. Neyin əsasında? Diabetik neuropatiya zamanı en çok da burası gelinir. Yani diabetik ayak sindromunu götürürse bunun 3 forması var ama ben her zaman deyirim 2 forması esasdır. Ya neuropatiyadır ya angiopati. Yani biri ya sinir zedelenmesi hesabına baş verir veya da damar zedelenmesinin hesabına baş verir. Hansı daha çok rast gelinir? 70-80% bu sinir zedelenmesinin hesabınadır. Hissetmirler. Hissetmir. Yani insanın ayağına, bende o görüntüler var. Ben bir defa pasiyentin ayağından 2 gün onun iki parmağının arasından ayağına girmiş büyük bir şişe parçası çıxartdı. Mən izləmişdim həmin videonu. Bəli, bəli, onu da biz sosial şəbəkədə paylaşmışdım. Bəli, adam sürücüydü. Bəli. Adam sadəcə olaraq dediyi nədir? Deyir, bəli, mən ayağımı əyləcə bastığım halda bir xırıltı səsi eşitdim. Xışıltı səsi, yəni sınma səsi eşitdim neçə. Elə bildim ki, deyir, nəsə bir maşında baş verdi, amma deyir, əldim, baxdım ki, heç bir şey yoxdur. Yani həmin şişe kırıntısı maşında əyləc pedalının yanında olubdur sadəcə olaraq. Bu bilməyibdir. Və baxın, indi ayaqqabıda mı olubdur, yoxsa çəkiləkdə olubdur, yadımda deyil, onu xatırlamam. Amma bu onu şişə kırıntısı, parçası, kırıntısı deyildi, parçaydı, büyük bir parçaydı. Girerek ayağının tam içine sıraydı. Ve bu həmin insan sadəcə olaraq akşam, həmin günsü akşam artıq, baxıbdır ki, ayağında bir yara mənə gəlibdir. O yara niyə mənə gəlibdir? O özü də başa düşmürdü niyə mənə gəlibdir. Niyə insan bunu bilməyibdir? Çünki həmin insanda şəkərli diabet fonunda diabetik neuropatiya artıq o qədər irəliyibdir ki, o qədər ağır bir artıq dərəcədədir ki, insan ağrı deyilən bir şey hiss etmir. Və mütləq şəkildə, yəni bizim pasiyentlərdə müayinə zamanı 4 hissiyat növü yoxlanılır. Ağrı, hərarət, vibrasyon və toxunma hissiyatı. Toxunma hissiyatı. Yəni bu neuropatiya fonunda da bunların o ağrı acısı olmaya bilir. Ona görə protokol deyir ki, hər bir şəkərli diabetin olan insan şikayəti oldu, olmadı, yarası var, yoxdur, fərq etmir. İldə bir dəfə bu sahə üzrə məşğul olan mütəxəssis tərəfindən müayinə olmalı. Bu cərrah da ola bilər, bu flebolog da ola bilər, bu endokrinolog da ola bilər. Vacib olan odur ki, həmin mütəxəssis diabetik ayaq sindromu nədir, onu başa düşsün, bilməlidir. O protokolla tam ətraflı tanış olmalıdır. Çünki bugün kifayət qədər yenə də hələ ki o yanlışlıqlar davam edir. Əfsuslar olsun. Bunlar hər zaman da olacaq. Bunlar hər yerdə var. Amerikada da var, Almanya'da da var. Sadəcə bizim çalışdığımız odur ki, biz bu baş verən yanlışlıqları istəyir tibb mütəxəssisləri tərəfindən, istəyir pasiyentlər tərəfindən. Biz bunları maksimum minimumlaşdıraq və sizin verilişin də əslində mən düşünürəm ki, əsas məramı bundan ibarətdir ki və başlıca məramı bundan ibarətdir ki, maariflənmə hesabına insanlar bu və yaxud da digər patologiyalarla tanış olsunlar və bilsinlər ki, nə zaman nə etməlidirlər. Və ayaqlarını necə qoruya bilərlər ki, şəkər xəstələri olduqları halda belə ayaqları amputasiya olunmasın. Siz danışdıqca sosial mediada paylaşdığınız görüntülər yadıma düşür. Bəzən izləmək mümkün olmur o dəhşətli görüntüləri. Xatirimdə də hətta bir foto paylaşmışdınız. Xəstənin ayağının altı tam yaradı və oradan tük təmizləyirsiniz. Bəli. Yəni bu qədər natəmizliyi necə edə bilir bu xəstələr doktor? Biz əfsuslar olsun ki, insanlar müxtəlif sosial təbəqələrə məxsus olan insanlar var. Və bu cür ayaqlardan amputasiya qaçınılmaz olur, deyil mi? Təbii ki. Yəni bütün şərtlər artıq amputasiyanı göstərir. Təbii ki. Yaraların, ümumiyyətlə istənilən bir yaranın, xüsusən diabetik ayaq yaralarının sağalmasının təmin edən 6 təməl prinsip var. Bu 6 təməl prinsipi hər bir həkim bilməlidir və bunlara riayət etməlidir. Bu 6 təməl prinsipindən hansısa biri riayət olunmadığı halda yaranın sağalması mümkünsüz olur və yaxud da yaranın sağalması ləngiyir. Bu 6 prinsip nələrdir? Hə, bu təməl prinsiplərdən 6 təməl prinsipdən biri nədir? Pasiyentlərin maarifləndirilməsi. Yəni
mən həkim olaraq pasientə yalnız işim ondan ibarət olmalı deyil ki, mən pasienti müayinə elədim, diagnozunu qoydum. Vəsələn, başımı saldım aşağı, bir resept bankını doldurdum, dərmanlarla verdim pasientə, hadi xoş gəldin. Yox, bu işin ən kiçik hissəsidir, hansı ki izahat tələb olunmur. Reseptə biz yazırıq, necə olur, pasient aptekdə də o dərman alanda, üst qutunun üstündə hətta yazır, aptekdə çalışan əməkdaşlar köməkli eləyirlər ki, necə qəbul etsin resept uyğun olaraq. Amma vacib olan əslində, məsələ o təməl prinsiplərindən, 6 təməl prinsipdən ən başlıcası, bəlkə də mən hesab edirəm ki, çox bəsit bir, yəni həkimə yox, xəstəyə bağlı olan bir prinsiplərdir ki, hansı ki xəstə riayət etməlidir. Bunlardan biri də maarifləndirmə və buna da həkim vaxt sərf etməlidir. Təbii ki, zaman sərf etməlidir ki, pasient, yəni burada biz bəzən müalicə etdikdə pasient harda yaşayır, deyək ki, həyət evində yaşayır, yoxsa binada yaşayır. Bu belə artıq yaranın sağalmasına təsir edə bilir. Binada yaşayırsa, neçənci mərtəbədə yaşayır və binada lift var, yoxsa yox. Bu belə pasientin yarasının sağalmasına təmin edir və baş verə biləcək amputasiyanın proqnozlaşdırma kriteriyalarından əsası olması da biridir. Pasientlər çox vaxtı ayaqlarını vanna edilir. Xeyr, şəkərli diabeti olan insanın ayağında yara varsa, ayaq bir vannaya su doldurulub, əvvəllər marqans tökürdülər, indi şükürlər olsun ki, illərdir marqansın satışı qadağan olduğuna görə pasientlər, amma bəzən də yenə də onlar haradansa tapırlar bunu tanışdıqdan falan, amma kifayət qədər azalıbdır. Bunu edirlər və yaxud da... Zəli qoyurlar. Hə, təbii ki, mən yaranın, o yara baxım məsələsi ki var, hansı ki pasient özü evdə etməlidir. Biz buna qədər izah edirik, məcbur olub pasientə izah edirik və izah da etməliyik. Çünki pasient yanlışlığa yol verdiyi halda bəsit bir şeydir. Dərman müalicəsini qaydasında yerinə yetirir, biz əməliyyatımızı deyək ki, yara debridmanının təmizlənməsini doğru edirik, amma yara sağalmır, niyə sağalmır sualı. Bəzi kollegalarımız bunu nəyin günahkar edirlər, hesab edirlər ki, xırda damarlar tutulurdu, ona görə yara sağalmır. Yox. Xırda damarların tutulması bugün diabetik ayaq sindromunun yaranmasında əhəmiyyətsiz hesab edilir. Əhəmiyyətsiz hesab edilir. Və pasientə biz izah edirik ki, ayağını vanna etmək olmaz. Amma sarğı açılanda yara yuyulmalıdır. Bundan hamısı nəsə, pasient sual verir, doktor, nə ilə ayağımızı yuyaq? Adi su ilə olarmı? Olar. Onun da protokolu var, şunu xanım. Nə deyir? Deyir, əgər evdə istifadə elədiyiniz məişət üçün istifadə elədiyiniz suyu bilavasitə oradan götürüb içə bilirsinizsə, onunla yaranızı yuya bilərsiniz. Yox, əgər o suyu içmək üçün istifadə etmirsinizsə, o su ilə ayağınızı yuya bilməzsiniz, yaranızı yuya bilməzsiniz. Ayaq təbii ki, yuyula bilər. Necə ki, duş qəbul olunur. Amma yara varsa, o artıq ondan yuyula bilməz. Çünki biz niyə içmirik? Ya onun tərkibində xlor çoxdur. O zaman qaynadılmış sudan istifadə etmək lazımdır. Ya qaynadılmış sudan, bəli, adi fizioloji məhlul apteklərdən alınıb istifadə oluna bilər. Distil olunmuş su istifadə oluna bilər. Ən pis halda, belə deyək də, ən azından siz dediyiniz kimi, bəli, qaynadılmış sudan. Nə ilə yuyulsun? Bunun da izahı var. Biz pasientlərə tövsiyə edirik ki, ya bir uşaq şampunu, ya bir, misal üçün, digər ölkələrdə xüsusi yara üçün yuyucu vasitələr var hətta. Niyə? Orada vacib olan yenə də üç prinsip var. Bir, pH, yəni onun turşuluq, qələbəliyi uyğun olmalıdır, dəriyə yaxın olmalıdır. Bu da 6 civarında olmalıdır. İki, aromatizator olmalı deyil və üç, antibakterial maddə olmalı deyil. Mənim bir pasientimdə yaranın yuyulmasını tövsiyə etmişdim. Təbii ki, bunların hamısını izah etmişdik pasientə. Pasient bir müddətdən sonra gəlir, baxıram ki, yara sağalması baş vermir, yaxşılaşmır. Əksinə bir əsdə pisləşibdir. Yuyursan mı ayağını? Yuyursan. Hər gün mü yuyursan? Yuyursan. Təbii ki, mən də bir çətinliyə düşürəm həkim olaraq ki, beynimdə bəli, mən nəyi analiz edeyim ki, mən hansı, nə yaddan çıxıb, nə doğru getmir ki, bu yara yaxşılaşmır. Çünki bizim gördüyümüz, mənim gördüyüm işi və pasientin doğru gördüyü işi nəzərə alaraq, onun sözlərindən və mənim özümü dəyərləndirdiyimdən, bu yara sağalmalıdır. Ən azından yaxşılaşmalıdır artıq. Niyə bu baş vermir? Demək, nəsə yanlışlıq var. Və axırda soru-sual, soru-sual, soru-sual.
Patient axırda deyir ki, doktor, siz neçə dəfə soruşursunuz? Patient mənim üzərimə artıq əsəbləşir ki, doktor, yuyuram da, hər gün yuyuram siz dediyiniz kimi və qayıtdı axırda əsəbi halda qayıdasan ki, doktor, hətta bakteriyaları öldürən sabunla, indi mən adını çəkməyəcəm ki, bir reklam xarakteri daşımasın, antibakterial sabunlar bəli, bildiyimiz, onun ən bahalısından istifadə edirəm. Digə. Qəti qadağan. Nə qədər incə məqamlar var. Çox maraqlı. Yəni, əslində maraqlıdır ki, xanım, doğrudur mu? Biz bunu araşdıra bilmədiyimiz halda, məlumatımız olmadığı halda, o yara təbii ki, pisləşir, gedəcək. Sual pasiyentə təzə. Əzizim, kim deyib ki, antibakterial sabunu istəyir? Siz deyir, doktor demədi, sabunu yuyun. Dedim, nə dedim mən, hansı sabunu? Ya uşaq şampunundan, ya paltar sabunundan yuyun da. Əslində bunların içində də mən dediyim məqamlardan bir çatışmazlıq var. Məsələn, uşaq şampununda aromatizator var. Bəli. Hansı ki, tövsiyə olunmur yara üçün. Paltar sabunun isə pH-i 11-dir. Yüksək qələvidir. Bəli. Amma aromatizatoru yoxdur və antibakterial deyil. Yəni ümumiyyətlə antibakterial sabunları mən buradan bir daha özümü tutub deyirəm. Mən bir gün hansısa bir klinikaya gedirəm. Həmin klinikada əl yumaq üçün antibakterial sabun qoyulub. Qətiyyən. Qətiyyən antibakterial sabundan ümumiyyətlə çalışıb minimum səviyyədə istifadə etmək lazımdır. Ümumiyyətlə istifadə etməmək lazımdır. Antibakterial sabundan istifadə etmək ümumiyyətlə tövsiyə olunan bir şey deyil. Niyə doktor? Axı nədən ötürü biz bunu edirik? Hesab edirlər ki, daha çox gigiyenin olacaq, mikroplar daha çox qırılacaq. Birincisi, normal... Yəni, adətən reklam mətnləri normal, bu cür olur. Təbii ki, yəni, reklam mətnləri tip, istənilən bir tip sayəsində kifayət qədər reklam mətnləri var. Misal üçün, həkim çıxır bir, deyək ki, varikoz əməliyyatını elədiyi halda deyir, bu, tromb yaranarsa sizi öldürək. Yox, bunlar özü absurddur. Yəni, bəzən mediada... Kifayət qədər, bəzən yox, kifayət qədər hallarda, çox hallarda, mən tam səmin deyirəm sizə, bəzən mən televizor ekranda təsadüfən və yaxud da sosial şəbəkədə təsadüfən qarşıma çıxan bir kolleqamın danışığına qulaq asanda şəxsən, yəni, kifayət qədər yanlış bir məqamlara toxunulur. Qorxutmaq məqsədi ilə və yaxud da reklam məqsədi ilə bunlar olmalı deyil. Bunlar olmalı deyil, bir mənəl olaraq. Bizim işimiz yalnız marifləndirmə olmalıdır. Bəli, bəzi məqamlarda pasiyenti qorxutmaq lazımdır. Amma yanlış yeri yox. O zaman, baxın, tamaşaçılarımızda belə bir sual yaranacaqdır. İllərlə davamlı olaraq reklamı gedən bu sabunlarda niyə istifadə etməməliyik? Niyəsini də izah edə bilərsiniz, doktor? Çünki istənilən bir antibakterial maddə, antibakterial bir sabunun istifadəsinə maksimum az çalışmaqda məqsəd, yəni onun bazası və əsası, eyni antibiotiklərə müalicəyə bərabərdir. Baxın, siz bugün Türkiyədə bizim ən qardaş və yaxın ölkə və insanlarımızın ən çox getdiyi bir ölkədir Türkiyə. Siz bugün Türkiyəyə gedib, orada sadəcə olaraq bir tonzilit baş verirsə, bəsit bir, hərarətiniz qalxsa filan, siz aptekdən girib antibiotik istəsəniz, ən bəsitini deyirəm, ampicillin və yaxud da amoksicillin. Ən bəsit antibiotik, mən digər çətin o geniş spektrli, ağır antibiotiklərdən danışmıram, vankamitsin və yaxud da levofloksacin, moksifloksacin, bunları qoyuram bir kənara. Ən bəsit amoksicillin. 20 ilin, 30 ilin bəkəmdə antibiotikidir. Siz Türkiyədə aptekdən onu ala bilməyəsiniz. Amma 2 il ya 3 il buna qədər ala bilirdiniz. 2 il ya 3 il bundan qabaq Türkiyədə də qanun çıxdı və qadağa olundu. Avropada siz haradasa, misal üçün, Almanya'da ən azı son 10 ildə bunu edə bilməzdiniz. İnşallah güman edirəm ki, bizdə də Azərbaycanda da antibiotiklərin satışına, ilk olaraq antibiotik satışına, misal üçün, Marqansın satışına necə ki qadağa qoyulubdur və yaxud da bəzi neyropatik ağrılarda istifadə elədiyimiz preparatlar var, pregabalin, qabapentin, bunların da satışı Daxili İşlər Nazirliyi tərəfindən bir kontrolda da, ciddi kontrollardır. Bu da doğrudur. Bildiyimiz məsələ ilə bağlı, təbii ki. Eyni qaydada antibiotiklərin satışına da qadağa qoyulmalıdır. Bütün dünyanın bu gün mübarizə apardığı məsələ yanlış antibiotika terapiyadır. İnsanlar öz başına antibiotikləri istifadə etməsidir. O cümlədən də tibb sahəsində, tibbdə çalışan mütəxəssislər tərəfindən
antibiyotiklerin təyin olunmasıdır. Doktor, her gün antibakteriyal sabundan istifadə edən insanda nə baş verir? İnsanın, insanın necə ki antibiyotik istifadə etdikdə rezistent ştamlar inkişaf edir, hansı ki sonra öldürmək üçün həmin antibiyotik kara yetmir. Eyni də mən hər gün və yaxud da tez-tez əlimi antibakterial sabunla yuduğum halda bizim dərimizin üzərində bizə lazım olan mikroflora da var. Onu da məhv edirik. Bəli. Birincisi onu məhv edirik. İkincisi patogen mikrofloranı daha rezistent ştamlarının, yeni rezistent ştamlarının əmələ gəlməsinə şərait yaradırıq. Necə ki, misal psixologlar nə tövsiyə edirlər? Deyirlər, uşağı vurmayın. Doğrudur mu? Niyə? Uşaq valideynin ona şillə vurmasından qorxmalıdır. Şillənin özündən yox. Çünki o şillə dəydikdən sonra bir dəfə, iki dəfə uşaq üçün adiləşir. Bəli. Artıq çəkinmir. Bəli. Artıq onun üçün adiləşir. Şillə dəydi, bir balaca yandırdı, sonra keçir də. Amma o elədiyi səhvin, yanlışlığın, günahın ləzzəti ondan daha çox artıq xoş gəlir. Və o başa düşmür. Amma o dəymiyə nə qədər, o başa düşmür. Eyni şey də buradadır. O antibiyotik ki, biz uşaqların qızdırması, bunu pediatrlar da sağ olsunlar bizim pediatrlarımızda hər zaman vurğuluyurlar. Uşağın bir balaca qızdırması qalxan kimi ona antibiyotik verməzlər. Pasiyentdə də o cümlədən antibiyotik təyinatı. Birincisi, yaxşı olar ki, infeksionistin iştirakı ilə baş versin və dərhal yoxsa ağır antibiyotik yazılmalıdır. Həmin şeydə dediyim kimi antibakterial sabunlara, antibakterial sabunların tərkibində bakteriyanı öldürən maddə var, hansı ki bakteriyanı öldürməklə yanaşı bəzi bakteriyaları öldürə bilmir. O bakteriyaları daha da dayanıqlı edir. Dayanıqlı formaya daha dözümlüdür. Doktor, biz pandemiyanı geridə qoyduq. Pandemiyada çox tez-tez, az qala hər gün əlimizi spirtləyirdik, yaxud spirt tərkibli müxtəlif vasitələrdən istifadə edirdik. Bu ənənənin bugün də yaşadan insanlar var. Hələ də ehtiyat edirlər. Bəli, hər gün əlimizi spirtləməyin də eyni nəticəsi var. Mən tam səmimi sizə deyim. Mən həkim olaraq. Deyəcəksiniz, heç əlimi spirtləmirdim. Tam səmimi deyirəm. Yəni bugün, yəni gündə bir 20-25 pasiyentdə diabetik ayaq xəstələrinin kənar çıxmaq şərtləri, təbii ki, diabetik yara ilə işlədiyimiz halda biz mütləq məcburi şəkildə əlcək yeməliyik. Amma cərrahların bir problemi var da, çox əməliyyata girdikləri üçün, yəni əməliyyat zamanı istifadə edildi və əvvəllər biz spirt istifadə edirdik. Bugün ümumiyyətlə spirtdən demək olar ki, əlimizi dezinfeksiya etmək məqsədi ilə antiseptik olaraq istifadə etmirik. Çünki yeni daha dəri üçün spirtlərini qurutduğuna görə cərrahların bir çoxsunda, xüsusən də siz daha qocaman cərrahların əllərinə fikir versin, çoxunun əli qızarmış, yəni ekzematoz bir vəziyyətdədir. Şəxsən məndə də bu problem, yəni bu xəstəlik yoxdur, amma əlcək çox istifadə etdiyimizə görə, aşırı dərəcədə hər dəfə spirtdən istifadə edir, mən o dönəmi görmüşəm daha öncəki illərdə, spirtdən istifadə elədiyimizə görə mən əlcəyə çox istifadə elədikdə dərimdə quruluğun hesabına qaşınma, qızartı, yəni ekzematoz bir hal yaranır və bu məni açığı narahat edir. Ona görə də mən, misal, Doppler müayənəsində, fleboloji xəstələrin müayənəsində əlcəkdən istifadə etmirəm. Əlcəkdən istifadə etmirəm. Və ondan sonra əlimə nə spirt, nə hər hansısa bir dezinfektant vurmuram. Sadəcə olaraq, hər bir pasiyentdən sonra əlimi yuyuram. Nə ilə yuyuram? Adi sabunla. Bəs olan, bitti. Bu yetərli olur mu, doktor? Tam yetərli olur. Tam yetərli olur. Əlin yuyulmasının məqsədi mexaniki bir təmizləmədir. Yəni, bakteriyaların sayını azaltmaq yetərli olur. Və yaxud da biz yaranı, siz düşünürsünüz ki, biz bir yaranı sarğı etdikdə, etməmişdən öncə ora bir antiseptikdən işlədikdə o 24 saat steril mi qalır? Yox, steril yara deyilən bir şey yoxdur. Hətta biz onu bintlə bağladığımız halda belə o sterili olmur. Sadəcə olaraq, infeksiyanın inkişafı etməkdən ötürü bir, belə deyək də, bir davamlı olaraq pilləli bir bakteriyaların sayının artımına uyğun olaraq xüsusi bir terminologiya var. Kontaminasiya deyilən bir şey var, kolonizasiya deyilən bir şey var, şiddətli kolonizasiya və sonra infeksiya inkişafı var. Bizim bu dəqiqənə əlimizdə,
Bizim her yerimizdə bu dəqiqə kifayət qədər bakteriya var. Doktor, artıq söhbətimizin sonuna çatır. Bir sual da vermək istəyirəm. Olur mu ilə pasiyentləriniz amputasiya göstərişdir, deyilibdir, sizə müraciət edib, amma bugün ayaqları sapsağlamdır, öz ayaqlarının üstündə durur, yeriyir. Belə hallarla qarşılaşırsınızmı? Təbii ki, kifayət qədər ilə pasiyentlərimiz var. O zaman elə ağır yaranın sağalması üçün hansı şərtlər ödənilməlidir? Yəni, hansı yara, ağır yara sağala bilər, sağalda bilirsiniz? Birinci diabetik ayaqla pasiyentin müraciət elədiyi həkim birincisi o patologiyanı tam dərindən bilməlidir. A-dan Z-yə qədər bilməlidir. A-dan Z-yə qədər. Yəni, ən azından 4 ildə bir yenilənən protokol ki var, ona zaman ayırıb oxuyub, sonuncu protokol 168 səhifədir, harada səhif eləmirəmsə, ingilis dilində, onu oxuyub və onu tam başa düşməlidir. Ondan sonra o xəstəyə mənim qədər yox, bəlkə məndən də artıq daha doğru tövsiyələr verə biləcək. Bu bir mənə olaraq belədir. Yəni, o standartlar qorumaq və o standartlara uyğun hərəkət etmək lazımdır. Amma əksinə, sizin sözünüzə də buradan efirdən deyim, pasiyent var ki, ona olubdur ki, belə pasiyentlərdə olur kifayət qədər. Ona misal üçün başqa yerdə deyiblər ki, barmaq amputasiya olunmalıdır. Mən isə deymişəm ki, o ayaq dizdən yuxarı amputasiya olunmalıdır. Belə hallarda var, bunu biləsiniz. Xəstədə təəccüblənirdi ki, doktor, mən sizin yanınıza gəlmişəm ki, filan kəs deyirdi ki, onun ayağını kəsirdilər, siz heç barmağını belə amputa eləməyirsiniz. Heç zaman eyni hal baş vermir. Əksinə, onun barmağını amputasiya eləmək yanlışlıq olar. Əgər bir şəkərli diabetli xəstədə, yaxud da şəkərli diabeti olmayan pasiyent, yəni misal üçün o hallardan biri 37 yaşında bir pasiyentin mən ayağını dizdən yuxarı amputasiya eləmişəm. Hansın ki, demişdilər ki, barmaq amputasiya olunmuşdur. Mən etmədim, imtina elədim. Dedim, yox, sənin ayağın dizdən yuxarı, but səviyyəsində amputasiya olunmalıdır. 37 yaş. Sərhədin müəyyən olunması nə ilə bağlıdır? Hətta belə də hallar olur. Bəzən pasiyentin baş barmağını amputasiya eləyirlər, əməliyyatdan 2-3 gün keçir, digər barmaqlar da qaralır. Tamamilə doğru. Və adam 2-3 ay sonra növbəti barmaqlar amputasiya olunur. Yəni, hissə-hissə, kəsilə-kəsilə gedir. Tamamilə doğru. Bu nə ilə bağlı olur, doktor? Yəni, o sərhədi mi düzgün qoya bilmirlər, haradan kəsilməlidir? Yox, orada birincisi vacib olan patogenizi müəyyənləşdirməkdir ki, bu xəstədə bu vəziyyət niyə yaranıbdır? Damara bağlıdır, yoxsa sinirə bağlıdır. Əgər bir insanda tam olaraq qasıqdan tutmuş, yəni bütün ayaq boyunca damar tutulması var və o damarı radioloji olaraq, yəni invaziv olaraq girib açmaq mümkün olmadığı halda, bunun da öz səbəbləri var, yəni belə hallar olur, inciməsinlər, yəni dünyada elə bir radioloq yoxdur ki, deyilsin ki, mən istənilən damarı girib aça bilirəm və bu uğurlu olur. Yəni, damarı açmaq yalnız öncədən bir görüntü... Açılmayan damar yoxdur deyə bir anonslar deşilirik. Yox, elə bir şey yoxdur. O da əsası olmayan bir anonsdur. Açılmayan damar yoxdur deyilən bir şey. Yəqin eşitmiş olarsınız. Təbii ki. Təbii ki, açılmayan damar var və necə ki, əməliyyat oluna bilməyən və əməliyyat olunmalı deyil deyilən bir varikoz xəstəliyi var. Diabetik ayaqda da, işimik diabetik ayaqda da, yəni damar tutulmasına bağlı işimik diabetik ayaqda da açıla bilməyən damar var və ya bununla yanaşı damar açıldı. Heç bir faydası yoxdur. Radioloq görüntü verdi xəstəyə ki, damarın açıldı, bir həftədən sonra ayaq amputasiya getdi. Bunun özünün də bir qaydası var. İstənilən yenə də diabetik ayaq mütəxəssisi və yaxud da radioloq bu ayağın damarını açım, açmayım, zərər və faydasını, tərəzinin bir gözünə zərəri, riski, zərər deməyə, riski qoyaraq, bir gözünə isə faydasını qoyaraq dəyərləndirməlidir. Bu dəyərləndirmə nəyin əsasında getməlidir? Wi-Fi təsnifatı deyilən bir təsnifat var. O Wi-Fi təsnifatını bilmədiyim halda mən pasiyentə sadəcə olaraq gözümü yumuf deyəcəm ki, get damarını açdır. Sual, niyə? Fərqi yoxdur, bu xəstə öz cibinin puluna bunu eləyir və yaxud da icbari sığortanın hesabına, bugün şükürlər olsun, hər bir pasiyentin bu təminatı devlətimizin tərəfindən, devlətimizin cənab prezidentin tərəfindən göstərişlə yaradılmış icbari tibbi sığorta tərəfindən təmin olunur. Elə bir pasiyent yoxdur ki, bu xidməti ala bilməsin. Amma yanlış yerə olduğu halda niyə o büdcə yanlış yerə xərclənməlidir, o büdcə başqa bir yerə xərclənə bilər. Ehtiyacı olan bir pasiyentə
Təbii ki, və yaxud da kifayət qədər bugün daha belə deyək də, az sayda da olsa qlobal pasientlər var, istəyir, orqan köçürməsi olsun, falan olsun, xəstəliklər var ki, onlar da inşallah gələcəkdə düşünürəm ki, o xidmətlər zərfinə düşəcək. Necə ki, gələn ildən, yoxsa mı bu ildən, deyəsən bu ildən də, məsələn, kardioloji artıq preparatlar, kardioloji xəstələrin təminatı verilir. Bəli, o xidmətlər paketi də vaxt keçdikcə artırılır, genişləndirilir. Və artıq söhbətimizin bitməyinə 2 dəqiqə var. Mən istəyərdim, biz izləyən tamaşaçılarımız arasında kiminsə artıq ayağında bir xorası varsa, az yaxud çox fərq yoxdur və şəkər xəstəliyindən əziyyət çəkirsə, onlara nələri tövsiyə edərdiniz, doktor? Nələri etsinlər ki, ayaqları amputasiya olunmasın? Birinci dediyim kimi, söhbətimizin başlanğıcında dediyim protokolda olan tövsiyə. Hər bir şəkərli diabetli pasient ildə bir dəfə ayaq müayinəsinə getməlidir. Bu işlə məşğul olan mütəxəssisin yanına, endokrinoloq da ola bilər, cərrah da ola bilər, nevropatoloq da ola bilər. Yetər ki, o diabetik ayaq problemini bilsin və bununla məşğul olsun. Yəni, o müayinə nə aparsın? Həm sinirlərin, həm damarların müayinəsi aparıla bilsin. Bu bir. İkincisi, yara mənə gəldiyi halda dərhal həkimə müraciət etsin. Dərhal. Və üçüncüsü də həkimin dediyi tövsiyələrə riayət etsin. Və hər zamanda qanda şəkəri tənzimləməyə çalışdım. Bu önəmlidir, əsas şərtdir. O başlıca bir şey. Bəli. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Siz sağ olun, Günə xanım, dəvətiniz üçün minnətdaram. Əziz tamaşaçılar, bizim qonağımız tibb üzrə fəlsəfə doktoru professor cərrah filiboloq Vüqar Fəttahpur idi və biz diabetik ayaq sindromu haqqında söhbət apardıq. Mən sizinlə sağollaşıram. Sabah yenə eyni yerdə, eyni saatda sizin görüşünüzə gələcəyik. Sağ olun, sağlıqla qalın.